Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində həftəni izləyirsiniz. Həftənin ən mühüm hadisələrinin şərhi Rövşən Raqifoğlunun təqdimatında. Biz ədalətsizliyə, beynəlxalq hüququn pozulmasına, müxtəlif münaqişələri qarşı sərgilənən selektiv yanaşmaya və ayrı-seçkiliyə qarşı mübarizə aparmağa davam edəcəyik. Prezident İlham Əliyevin daha bir qlobal platforma, qoşulmama hərəkatı parlament şəbəkəsinin Bakı konferansından verdiyi mühüm mesajlar və Azərbaycanın quruma sədirliyinin konkret nəticələri. Prezidentin Xəzəryana ölkələrinin liderlərinin 6-cı samitində iştirakı və çıxışının təfərrüatları, eləcə də dövlət başçısının Kəlbəcərə səfəri çərçivəsində 2-ci komando hərbi hissəsinin açılışı və açılışda Ali Başkomandandan yalnız Ermənistana deyil, həm də məlum daxili və xarici dairələrə konkret fakt və argumentlərlə ünvanladığı kifayət qədər sərt mesajlar. O cümlədən Prezidentin Ümumdünya Şəhər Forumunun 11-ci sessiyasında səsləndirdiyi fikirlər və digər məsələlər yola saldığı bu səftənin ən önəmli ictimai siyasi hadisələri kimi diqqət mərkəzindədir. Zəngin həftədə xoş gördük, əziz tamaşaçılar. Komandamız yenə iş başındadır. Öncə anonslar. İşğal dövründə də, müharibə dövründə də, müharibədən sonra da və bu gün də Qarabağ Azərbaycandır. Tarixi qələbənin postmüharibə reallıqları beynəlxalq arenada necə möhkəmlənir? Dünyanın aparıcı qüvvələri postmüharibə reallıqlarını qəbul edir. İçliyim halda sadiq qalaram və ehtiramı bildirmək üçün bayrağımı öpüm, təbir alınam. Kəlbəcər zirvəsindən kapitulyant Ermənistan və havadarlarına hansı xəbərdarlıq edildi? Dəmir yumruq yerindədir, bunu heç kim unutmasın. Son əməliyyatlar göstərdilər ki, belə bir qurum, komando birliklərinə ehtiyac var. Komando! Komandoların yaradılması həm də Azərbaycan-Türkiyə birliyinin nümunəsidir. President of the Republic of Azerbaijan, Mr. İlham Əliyev. Qlobal qütbləşmə dövründə qoşulmama hərəkatın funksionallığı üçün Azərbaycanın praqmatik təşəbbüsü nəyə hesablanıb? Təsisatımızın institusional inkişafına və bəlkə də müəyyən mərhələdə onu təşkilata çevrilməsinə yönəlib. Hərəkatın parlament şəbəkəsinin Bakı təsis konferansı beynəlxalq diplomatiyada nə kimi rol oynayacaq? Azərbaycan soyuq savaş sonrası dönəmdə çox başarılı bir politika izləmişdir. Parlament üzvləri kollektiv şəkildə qoşulmama hərəkatına əlavə dəstək verəcək. Bu şəbəkənin yaranması tarixi bir hadisədir. Bu, əlaqələrin inkişafı baxımından irəliyə doğru çox yaxşı addımdır. İrəli sürülən təşəbbüslərin üzv dövlətlər tərəfindən qətiyyətlə dəstəklənməsi ölkəmizə olan yüksək inam və etimadın göstəricisi sayılır. Erməni vandalizmi Birləşmiş Millətlər Təşkilatından sonra dünyanın ən qlobal təsisatı qoşulmama hərəkatının gündəliyində. Bugün azad olunmuş ərazilərə səfər edənlər bu barbarlığın və vandalizmin şahidi ola bilərlər. Bəs Bakı konferansından sonra Şuşaya səfər edən qoşulmama hərəkatı üzvləri hansı mənzərənin şahidi oldu? Bir daha belə vəhşiliklərin yaşamamasını ümid edirik. Biz bilirik ki, Azərbaycanın tarixində Şuşa xüsusi yerə sahibdir. İşğalçılar tərəfindən burada törədilən əməllər bizdə təəssüf doğurur. Altıncı Aşqabad zirvə toplantısı Xəzər hövzəsi potensialının reallaşmasına hansı perspektivlər açır?
Мы прилагаем усилия по эффективному использованию транскаспийского международного транспортного маршрута. Bəs Xəzəryanı Beşliyin iki tərəfli və çox tərəfli formatda əməkdaşlığı regional sabitliyin möhkəmlənməsinə necə töhfə verir? Biz belə platformalardan istifadə edib görüş keçirməyimiz də münasibətlərimizə inkişaf etməsinə kömək edir. Zangezurski koridor уже становится реальностью. Alternativ dəhlizlər 3 milyarddan çox əhaliyə malik Avrasiya məkanında nə kimi geostrateji mənzərə formalaşdırır? Sülh müqaviləsi bölgəni sülh və əməkdaşlıq regionuna çevirə bilər. Bəs kommunikasiyalar ətrafında İrəvarın spekulyasiyaları hansı yanaşmanı zərurətə çevirir? Bu yanaşma Rusiya sülh məramlarının regionda yerləşmə fəlsəfəsinə zərbə vurur. Qarabağda müasir tarixin ən mürəkkəb və iddialı bərpa yenidən qurma strategiyası necə gerçəkləşir? Yenidən qurma prosesində bizim hədəfimiz keyfiyyət və sürəti birləşdirməkdir. Ümumdünya Şəhər Forumu Qarabağın reinteqrasiyası üzərindən beynəlxalq əməkdaşlığa hansı imkanlar yaradır? İki ildən bir keçirilən şəhər forumunda qarşıya qoyulmuş bütün tapşırıqlar uğurla icra edildi. Rusiya ordusu Ukrayna silahlı qüvvələrinin müqaviməti ilə qarşı-qarşıyadır. Ukraynada davam edən şiddətli döyüşlər və dərinləşən humanitar fəlakət. Müharibə uzanmamalıdır. Şimali Atlantika Alyansının yeni strateji konsepsiyası nələri ehtiva edir? Biz NATO-nun açıq qapı siyasətinə sadiqliyimizi bir daha təsdiq edirik. NASA nəyə görə ilk dəfə Amerika Birləşmiş Ştatlarından kənarda kosmik raket buraxılışını həyata keçirdi? Bu və digər sualların cavabı həftə verilişində. Bəli, həftə kifayət qədər zəngin və yadda qalan oldu. İstər ölkə daxili hadisələrin sayı və ictimai-siyasi çəkisi, istərsə də beynəlxalq münasibətlər sistemində Azərbaycanın artan rolu, Azərbaycan Prezidenti İlham Əliyevin dilindən səslənən bəşəri çağırışlara nümayiş etdirilən qlobal reaksiya, paytaxt Bakıdan dünya birliyinə ünvanlanan mesajların nə dərəcədə effektiv qəbulu və ən əsası bu mesajların icrası istiqamətində regional deyil, məhz qlobal miqyasda atılan praktik addımlar heç şübhəsiz ki, diqqətdən yayına bilməz. Odur ki, bu hadisələr bir-bir təhlil olunmalı. Bu hadisələrin ortaya qoyduğu reallıqlar araşdırılmalı və şərh edilməlidir. Çünki bunu etməklə biz əslində müasir Azərbaycanın obrazını yaradırıq. Güclü, müstəqil və davamlı inkişafı ilə seçilən bir Azərbaycanın obrazını. Beləliklə başlayaq. Öncə Prezident Ali Başkomandan İlham Əliyevin Kəlbəcər səfərinə toxunaq. O Kəlbəcərə ki, gözəl təbiəti, zəngin yeraltı və yerüstü sərvətləri, mümin torpaqları ilə bəlkə də dünyada tayı bərabəri yoxdur. Elə füsünkar təbiətinə görə də burada əsasən heyvandarlıq və əkinçilik inkişaf edib. Qədim türk dilində çay üstündə qala mənasını verən Kəlbəcər Azərbaycanın ən yüksək dağ rayonudur. Ən hündür zirvələri isə Camışdağ dağındakı zirvə və dəli dağdır. Kəlbəcərin kimyəvi tərkibi və fiziki xüsusiyyətlərinə görə seçilən isti su sanatoriyası isə dünyada olduqca məşhurdur. Və
bugün Kəlbəcər yeniden qurulur, yeniden abadlaşdırılır. Düşmənin 30 illik terroru, barbarlığı yalnız insanlara değil, təbiyyətə, Kəlbəcərin meşələrinə, daşına, suyuna vurduğu yaralar aradan kaldırılır. Yeni bir Kəlbəcər yaradılır. Lakin bu barədə bir qədər sonra. Çünkü bunlardan da vacib yeni Kəlbəcərin təhlükəsizliyidir. Hərəkət! Möhtərəm Prezident Cənab Ali Başkomandan, əməliyyat komanda briqadasının şəxsiyyəti, döyüş bayrağının təqdim olunması mərasiminə hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Əsəmov. Sağ olun. Sağ olun. General Leytenant Osmanov. General Leytenant Efendim. Sağ olun. Sağ olun. Salam əsker. Sağ olun. Bəli. Komando briqadalarından daha biri məhz Kəlbəcərdə yaradıldı. Hərbi sırın açılışında iştirak edən Prezident Ali Başkomandan İlham Əliyevin dilindən səslənən hər bir söz, verilən hər bir mesaj tam əminik ki, yalnız Azərbaycanda, yalnız Ermənistanda deyil, dünyanın hər yerində diqqətlə izlənildi, təhlil edildi. Niyə? Çünki danışan öz qüdrəti, döyüş taktikası ilə tarix yazan, 44 gün ərzində 30 illik işğala son qoyan və torpaqlarını ədalətli müharibə, beynəlxalq hüququn norma və prinsiplərini rəhbər tutaraq azad edən ordunun Ali Baş Komandanı. Sözün tam mənasında müstəqil və güclü dövlətin prezidenti, onun bir çağırışı ilə yumruq kimi birləşən və ölümün gözünə dik baxan bir xalqın lideridir. Və bugün həmin prezident, həmin Ali Baş Komandan və həmin lider yeni reallıqlara qarşıya qoyulan vəzifələrə toxunur. Ölkəsi, xalqı, dövləti üçün prioritet hədəfləri açıq şəkildə ortaya qoyur. Qarşıda duran bir nömrəli vəzifə, strateji hədəf nədir? Heç şübhəsiz ki, güclü və təhlükəsiz Azərbaycan. 6 ay bundan əvvəl, dekabrın 24-də birinci komanda hərbi hissəsi azad edilmiş Adrutda istifadəyə verilmişdir. Bugün Kəlbəcərdə yeni yaradılmış komanda qüvvələrinin hərbi hissəsini açırıq. Bunu göstərir ki, 2-ci Qarabağ müharibəsindən sonra ordu quruculuğu prosesi sürətlə gedir. Və komanda qüvvələri bütün digər silahlı birləşmələrlə bərabər ölkə qarşısında duran bütün vəzifələri ərazi bütövlüyü müdafiə etmək üçün və sərhədlərimizi qorumaq üçün bütün imkanlara malikdir. Eşidirsən, Ermənistan və Ermənistanda hələ də revanş hissi ilə yaşayan məlum dairələr. Azərbaycan ölkə qarşısında duran bütün vəzifələri yerinə yetirmək, ərazi bütövlüyünü müdafiə etmək və sərhədlərini qorumaq üçün bütün imkanlara malikdir. Əlbəttə ki, eşidirsiniz. O zaman onu da eşidin və bilin ki, 44 günlük vətən müharibəsində sizin başınızı əzən və torpaqları işğaldan azad edən müasir silahlardan da öncə məhz Azərbaycan əskəri, Azərbaycan ordusu idi. Məsələyə daha qlobal yanaşsaq, vətənpərvər, vətənə bağlı, vətən uğrunda canından keçməyə hazır olan nəsil, bütöv bir Azərbaycan xalqı idi. Prezidentin Kəlbəcərdə xüsusi olaraq toxunduğu kimi. Bizi qələbəyə aparan ən başlıca amil milli ruh, ləyaqət, vətənə sevgi idi. Və bunu gənc nəslin nümayəndələri, müstəqillik dövründə yetişən gənclər etdilər. Öz canlarını fəda edərək, ölümə gedərək bunu etdilər. Əziz şəhidlərimizin xatirəsi daim bizim qəlbimizdə yaşayacaq. Ona görə vətənpərvərlik, nizam-intizam, iqtisadi güc, siyasi mövqələr və əlbəttə ki, silahlı qüvvələrimizin müasir silahlarla təchiz edilməsi bütün bu amillərin vəhdədi 2-ci Qarabağ müharibəsinin nəticələrini şərtləndirdi. Bəli, ilk növbədə məhz vətənpərvərlik, daha sonra isə hərbi hazırlıq və bu hazırlığı müasir Azərbaycan ordusunun yaranmasını şərtləndirən iqtisadi güc, ölkəmizin beynəlxalq siyasi, iqtisadi, mədəni layihələrin vazkeçilməz figuruna çevrilməsi, məhz prezidentin illərdir yürütdüyü ideoloji təbliğat metodlarının, informasiya siyasətinin real nəticəsi olaraq Azərbaycanın qlobal arenada tam fərqli bir imicinin yaradılması, ən əsası
Azərbaycanın haqlı mövqeyinin qlobal aktorlar tərəfindən açıq şəkildə dəstəklənməsi. Başqa sözlə, möhkəm hüquqi bazanın əsasının qoyulması 44 günlük vətən müharibəsində qələbəni şərtləndirən əsas faktorlardır. Amma düşmən və ya Ermənistanda hələ də revanş hissi ilə yaşayan bədbəxt ünsürlər düşünməsinlər ki, Azərbaycan qələbə qazandı və bundan sonra əlini qolunu yanına salıb oturacaq. İstər hərbi, istərsə də ideoloji işdə aktivlik minimuma inəcək. Xeyr, əsla. Vətən müharibəsindəki qələbədən sonra hər iki istiqamətdə, xüsusən də hərbi hazırlıq, döyüş qabiliyyətinin daha da artırılması, ən müasir silahların alınması istiqamətində addımlar bundan sonra daha effektiv, daha geniş şəkildə aparılacaq. Hər il hərbi büdcənin artırılması, qısa zamanda bir-birinin ardınca hərbi hissələrin, xüsusən komando hərbi hissələrinin açılması. Məsələn, 6 ay bundan əvvəl Hadrutda birinci, ötən həftə isə Kəlbəcərdə ikinci komando hərbi hissələrinin açılışı oldu. Eləcə də silah arsenalımızın ən müasir texnikalarla durmadan daha da zənginləşdirilməsi buna əyani sübutdur. Əlbəttə, haylar düşünə bilər, görəsən niyə? Azərbaycan niyə gücünə güc qatır və hərbi hazırlığını dünya standartlarına əsasən inkişaf etdirir? Narahat olmayın. Hərbi gücü artırmaqda məqsədimiz erməni dığalarının hələ vətən müharibəsindən əvvəl başından yekə danışaraq dediyi kimi yeni ərazilər uğrunda yeni müharibə aparmaq deyil. Bu xislət başqasının ərazisini işğal edib dinc insanları soyqırma məruz qoymaq bizə yox, sizə, ermənilərə məxsusdur. Bizim güclənməyimizin əsas səbəbi tarix boyu. Yüz illiklər ərzində üzləşdiyimiz işğal, soyqırımı, terror hadisələrindən bir daha məruz qalmamağımız üçündür. Odur ki, Ali Başkomandan İlham Əliyevin məhz Kəlbəcərdən dediyi bu sözləri, yaxşı olar ki, Ermənistanda oturub hələ də bəzi atmacalarla gündəmə gələn Paşinyan və onun ətrafı yaddan çıxarmasın. Diqqətlə baxıb nəticə çıxarın. Niyə? Çünki prezidentin sözü sözdür. Biz bundan sonra da ordumuzun inkişafı üçün ciddi addımlar atacağıq. Ən müasir silahları almaq üçün yeni kontraktlar imzalandı və bu kontraktlar artıq icra olunur. Yeni silahlar, ən müasir texnika Azərbaycana gətirilir və gətiriləcək. Ermənistanla sərhəddə bizim mövqelərimiz daha da möhkəmlənəcək. Və Ermənistan əgər sərhədlərin müəyyən edilməsi işində yenə də öz köhnə taktiyaya qapılsa, vaxt uzatmağa çalışsa, nəticədə özü peşman olacaq. Biz Ermənistanda baş qaldıran revanşist qüvvələrin hərəkətlərinə diqqətlə baxırıq. Onlar da bunu bilsinlər. O dağın başında mənim sözlərim yazılıb. Dəmir yumruq yerindədir, bunu heç kim unutmasın. Əgər Paşinyan və onun komandasının azacıq da olsa, ağlı olsa, bu sözlərdə nəticə çıxarar. Çünki ortada konkret nəticə var. 44 günlük vətən müharibəsi. Amma belə bir deyim də var, zaman hər şeyi unutturur. Yox, əgər zaman haylara 44 günlük vətən müharibəsini unutturubsa, o zaman vay Ermənistanın halına. Çünki bugün hayların hələ də bəzi revanşist qüvvələrin, xüsusən xaricdə oturub sifarişlər verməklə məşğul olan erməni diasporunun mənasız və absurd çağırışları ilə oturub durması, yaxud geosiyasi konfigurasiyada baş verən dəyişikliklərdən faydalana biləcəyini düşünən Paşinyanın düşüncəsiz addımları, eləcə də səhər bir, axşamsa başqa mövzulu sərsəm bəyanatları Ermənistanın sonunu bir dövlət, bir xalq kimi tamamilə məhvini gətirə bilər. Ermənilər heç vaxt unutmamalıdırlar ki, müharibə dövründə, döyüş meydanında Azərbaycan ordusunun sərras zərbələri altında can verən, pərən-pərən düşən nə Paşinyan, nə Sarkisyan, nə Köçəryan, nə Ohanyan, nə də bugün meydanlarda qeyrətdən, namustan dən vuran Sagateliyan, Akopyan, Vanitsiyan, Aşotyan və s. kimi yanlardır.
Meydanda yalnız güclü Azərbaycan ordusu və bir də erməni mifologiyasına məğlub edilməz armada, böyük Tigran haqqında nağıllara inanıb döyüşə yollanan, daha sonra elə döyüş gedə-gedə reallıqları görən və gördüyü üçün də qaçmaq istəyən, amma erməni generalları tərəfindən səngərə, hərbi maşınlara zəncirlənən, bununla belə hayların sonradan özlərinin də etiraf etdikləri kimi 10 min fərarisi olan bədbəxt Ermənistan adlı dövlətin bədbəxt erməni əskərləri vardı. Bəs yaxşı, bugün kişilikdən, qeyrətdən, mənlikdən danışan Paşinyan, Sarkisyan, Köçəryan, Ohanyan o zaman haradaydı? Müharibə dövründə bu ünsürlər görəsən nə işlə məşğul idilər? Qaçıb gizlənmişlər İrəvana. Biri burnu soxmuşdu bura, amma bir 5 gündən sonra doğuşan kimi buradan qaçdı. O birisi ümumiyyət çeyir, səsini çıxartmırdı. Üçüncüsü də var, müharibə cinayətkarı. Ohanyan, özü də burada doğulub, bizim torpağımızda gəlmişdi müxaribə dövründə güya Şuşanı müdafiə etməyə. İti qovan kimi qovduq onu. İndi yenə sülənir Ermənistanda. Ağzını açıb çirkin sözlər deyir. Bizə sataşanın aqibəti nə oldu? Onu hər kəs gördü. Heç kim unutmasın bu dəmir yumruğu. Düşmənin belini qırdıq, lazım olarsa bir də qırarıq. Kaçeryan Sarkisyan, Azərbaycan xalqının düşmənləri, siz buranı bugünə saldınız. Və mən müzəffər ordunun baş komandanı kimi gəlmişəm və burada durmuşam. Öz torpağımda durmuşam. Sizin də, izinizlə, tozunuzla rədd olub buradan. Və bir də olmayacaq. Heç vaxt olmayacaq. Bax, reallıq budur və erməni xalqı da başda oturanların nağıllarını deyil, reallığa inanmalı və məhz bu reallıqdan çıxış edib addımlar atmalıdır. Reallıqları isə tam əmin olun ki, Azərbaycan prezidenti deyir. Niyə? Çünki bu reallıqları yaradan da, onu regional və qlobal səviyyədə effektiv tanıdan da və yaratdığı reallıqları sona dək qoruyan, inkişaf etdirən də məhz Azərbaycan prezidentidir. Mən hər zaman deyirdim ki, biz bütün torpaqları geri almalıyıq. 5 rayonla biz kifayətlənə bilmərik. Kəlbəcər, Laçin, Şuşa, digər rayonlarda bizdə olmalıdır. Bu bizim tarixi torpağımızdır, dədə-babalarımızın diyarıdır və buna nail olduq. Və Kəlbəcərdə bu hərbi bayramı keçirmək əlavə zövq verir, bizim qəlbimizi daha da böyük qürurla doldurur. Kəlbəcərdə hərbi bayramı keçirmək həm də ona görə qürurludur ki, bu diyar bir güllə belə atılmadan işğaldan azad edildi. Niyə? Necə oldu ki, Azərbaycana bir qarış torpaq vermərik deyən düşmən bir güllə belə atmadan Kəlbəcəri boşaltdı. Özü də oynaya-oynaya, çıxmaq üçün bir neçə gün zaman verin deyərək. Düzdür, bu bir neçə gündən haylar yenə də özlərinə məxsus, öz dırnaq arası mədəniyyətlərinə, yaxud elə erməni xislətinə uyğun şəkildə yararlandılar. Ağaclar kəsildi, evlər yandırıldı. Yəni, 30 il ərzində nəyi edə bilməmişdilərsə, cəmi bir neçə gündə bunu da etdilər. Bax, kimin kim olduğu elə bu görüntülərdə də tam şəkildə üzə çıxır. Bu görüntülər sözün həqiqi mənasında kimin vəhşi, barbar, terror düşüncəsi ilə yaşayan xalq, yaxud toplum olduğunu bütün çılpaqlığı ilə ortaya qoyur. Görəsən, bu ağaclar, bu daşlar, divarlar, bu torpaq
haylara ne yetmişdi ki, son bir neçə gündən yararlanmaqla ona belə zülm etdilər. Axı, ən azından 30 il ərzində üstündə gəzdiyinizə, çörəyini yediyinizə, körgəsinə sığındığınıza, havasından, suyundan dadığınıza görə etməyəydiniz. Haylar, deyəcəksiniz ki, özümüz tikmişdi, özümüz də dağıtdı. Gözəl bilirsiniz ki, kəsdiyiniz o ağaclar kimi yandırdığınız o evlər də sizin deyildi. Siz əkməmişdiniz, siz tikməmişdiniz. Bütün bunları əkən də, tikən də, daha sonra erməni dığalarının əlinə düşməmək üçün bir neçə gün yox, bir neçə saat ərzində dədə-baba torpağından çıxmaq məcburiyyətində qalan da kəlbəcərlilər idi. O zaman kəlbəcərdən çıxmaq üçün yalvararaq aldığınız bu bir neçə gün, qısa bir zaman ərzində ərazini viran qoymağın adı nə idi? Bunun yalnız bir adı, yalnız bir mənası var, düşmənçilik. Yalnız insana deyil, torpağa və bu torpağın üzərində nə varsa, hər şeyə düşmənçilik. Bax, erməni xisləti, erməni təfəkkürü məhz budur, əziz tamaşaçılar. Odur ki, bu vəhşiliyə yalnız insan övladı, yalnız kəlbəcərlilər deyil, bu torpaq da, bu torpağın daşı da, suyu da, ağacı da, havası da lənət deyir. Amma lənətlənəsi yalnız erməni terroru, yalnız erməni barbarlığı da deyil. Həm də bu torpağın hayların əlinə keçməsinə şərait yaradan daxili ünsürlərdir. O ünsürlər ki, keçmişin ayıblarından utanıb xəcalət çəkmək və ortaya çıxmamaq əvəzinə bəzən yenə də ictimaiyyət arasında görünüb, qeyrətdən, kişilikdən, namusdan dəm vurur. Necə deyərlər, utanmasan oynamağa nə var ki prinsipi? Amma bu xalq heç nəyi unutmuyor. Heç nəyi. Şuşa bəlaçın kimi Kəlbəcər rayonunda qumara qoymuşsunuz. İndi onun uduzuma vaxtı çatıb. Xahiş eləyirəm, məni çağırın Milli Məclisdə dindirin. Bəlkə Kəlbəcərin bu qumara uduzmasından onu azad eləyək. Mən indi sizə deyirəm, sabah saat 12-yə kimi vaxt verirəm. Əgər oldu, olmadı, olmadı, gəlib sizin yanınızda beynimə bir dənə güllənin çağı, burada da yıxılacam. Müharibə dövründə komanda vitələməlidir, Respublikanı idarə eləməlidir, Müdafiə Naziri və Ali Başkomandan. Bugün Azərbaycan Respublikasında nə Ali Başkomandan, nə Müdafiə Naziri heç bir iş etmək iqtidarında deyil. Ermənilər rasiyanən deyil. Satılmayıb, zəng gəlir, telqrama vururuq ki, bizə kömək gəlsin, yerlər gəlir, qırıcı təyərə gəlir, gəl! Eləyirik, bizə soruşun. Kəlbəcər 1993-cü ilin aprel ayında işğal altına düşmüşdür. O vaxt hakimiyyətdə olan AXC Müsavat xəyanətkar cütlüyü Kəlbəcəri nəinki müdafiə etmirdi, hətta Kəlbəcəri qurban verməyə hazır idi, bunu da etdi. Ondan əvvəl Laçin və Şuşa işğal altına düşdü və Kəlbəcərin işğal altına düşməsi ermənilərin planlarındaydı. AXC Müsavat hakimiyyəti talançılıqla, soyğunçuluqla məşğul olurdu. Orduya fikir vermirdi, ordu təchizatına fikir vermirdi, bu bölgədə yaşayan insanlara fikir vermirdi. Onlara biganə yanaşırdı və Kəlbəcər işğal altına düşdü və beləliklə Ermənistan öz arzularına, çox əsirlik arzularına çatdı ki, Qarabağla, Dağlı Qarabağ o zaman adlandırılırdı. Bu bölgə ilə Ermənistan arasında canlı bağlantı olsun. Kəlbəcər, Laçın dağları bu bağlantının qabağını almışdı və Kəlbəcərin itirilməsi böyük faciə idi. Elə bu yerdə yaxşı bir söz yada düşür, cinayəti törədənlə cinayətin törədilməsinə şərait yaradan eyni məsuliyyət daşıyır. Və bu məntiqlə prezidentin məhz həmin dövrün real mənzərəsini yaratması, Kəlbəcərin işğalına səbəb olan daxili dairələrin yaratmaz və xəyanətkar əməllərinə toxunması heç də təsadüfü deyil. Çünki bir daha deyirik, onlar da erməni qəsbkarlara qədər məsuliyyət daşıyır. Onlar da Kəlbəcərin işğalı nəticəsində didərgin düşmüş və 30 ildir dədə-baba yurduna qayıda bilməyən 53 mindən çox vətəndaşımızın, öldürülmüş 511 dinc insanın, əsir götürülmüş və itkin düşmüş 321 nəfərin yaşadığı faciənin, insanlıq dramının günahkarlarıdır. Yalnız bu mu? Əlbəttə ki, xeyir. Hələ Kəlbəcərin işğalından bir il öncə ermənilər Ağdaban kəndinə soxularaq
130'dan çox evi tamamilə yandırdılar. 779 nəfər dinç sakinə divan tutdular. Onlar yaşlı, qoca, qadın, uşaq demədən dünyada görünməmiş ən qəddar üsullarla dinç əhalini qətlə yetirərək soyqırım aktı törətdilər. Faciə zamanı 32 nəfər amansızcasına qətlə yetirildi. 8 nəfər 90-100 yaşlı qoca, 2 nəfər az yaşlı uşaq, 7 nəfər qadın diri-diri odda yandırıldı. Həmçinin 2 nəfər itkin düşdü, 12 nəfərə ağır bədən xəsarəti yetirildi, 5 nəfər girov götürüldü. Faciənin qurbanlarından 15 nəfər Dədə Şəmşirin nəslindən idi. Ermənilər Dədə Şəmşirin 28 yaşlı nəvəsi Qurbanov qulu Şabəroğlunu diri-diri tonqalda yandırdı. 8 yaşlı Ülviyənin gözləri qarşısında atası Camalı güllələdi. Özünü isə diri-diri bastırdılar. Lakin sonra nə oldu? Ağdaban faciəsinə görə cəzalandırılmayan erməni separatçıları bütövlükdə Kəlbəcərin işğalı üçün planlar hazırladılar. Faciənin ağır müsibətlərini yaşamış, evləri viran qoyulmuş ağdabanlılar doğma kəndlərini tərk etmədilər. Ağdaban cəmaatı kəndi yenidən bərpa edib yaşamağa başladı. Lakin 1993-cü il mart ayının 27-sində erməni separatçıları Kəlbəcər rayonuna hücum edən zaman işğalı yenidən Ağdaban kəndindən başladılar. Erməni silahları yenidən kəndə hücum edərək onu viran qoydular. Beləliklə də onlar Ağdaban kəndində ikinci faciəni törətdilər. Ağdabanın ikinci dəfə işğalı Kəlbəcərin tamamilə Ermənistan tərəfindən zəbt olunması demək idi. Bundan sonra Kəlbəcər hər tərəfdən mühasirəyə alınaraq 1993-cü il aprelin 2-sinə dək erməni silahlı birləşmələri tərəfindən tamamilə işğal edildi. Elə məhz bundan sonra da Kəlbəcər cəmaatının müsibəti başladı. Prezident çıxışında Kəlbəcər sakinlərinin hansı zülümlər, nə kimi haqsızlıqlar, faciələrlə üzləşdiyini bir-bir ən xırda detalına dək izah edir. Üstündən 30 ildən çox geçsə də erməni vəhşiliyini dinc insanlara qarşı necə bir divan tutduğunu konkret faktlarla diqqətə çatdırır. Niyə? Unutmayaq deyə, unutdurmayaq deyə. Burada yaşayan insanlar, bir çoxları ermənilər tərəfindən öldürülüb, buradan çıxa bilən insanların bir çoxları Murov dağlarında donub və həyatlarını itiriblər. İndi bura gələn hər bir insan Murov dağını aşaraq görür ki, nə qədər çətin yoldur, daim dumanlı yoldur. Və bugün mən oradan keçmişəm səhər, yağış, duman və insanlar ayaq yalın, aprelin əvvəlində o qarlı, şaxtalı havada oradan keçməyə məcbur idilər. Onlara yolda da işgəncələr verildi, pusqular quruldu, mənfur düşmən tərəfindən dinç əhali öldürüldü, hərbi cinayətkarlar Sarkisyan Kaçeryan bunu törətdilər, hansılar ki, 2-ci Qarabağ müharibəsi dövründə Xan kəndinə gəlmişdilər, güya ki, orada müqavimət göstərəcəklər. Dovşan kimi qaçdılar oradan, Ferrari kimi. Ona görə Kəlbəcərin itirilməsi ondan sonraki müharibənin gedişatına da əlbəttə ki, mənfi təsir göstərmişdi. Kəlbəcərin ardınca Ağdərə, Ağdam, Cəbrayil, Füzuli, Qubadlı və Zəngilan rayonlarında işğal olundu. Amma artıq bitdi. Bütün bunlar tarixdə qaldı. İşğal da, terror da, soyqırımı da, hər şey bitdi. Niyə? Çünki prezidentin dəfələrlə dediyi kimi Azərbaycan tarixində olmadığı qədər güclüdür. Çünki Azərbaycan 44 günlük vətən müharibəsində kimin böyük xalq olduğunu ortaya qoydu. Çünki bugün dünya məhz güclü Azərbaycanın tərəfindədir. Çünki bugün hər kəsin dilində və qəlbində bir reallıq var. O reallıq ki, onu yalnız azərbaycanlılar demir. Dünya da qəbul edir. Nədir o reallıq? İşğal dövründə də, müharibə dövründə də, müharibədən sonra da və bugün də Qarabağ Azərbaycandır. Bəli, bugün ən böyük reallıq budur. Qarabağ Azərbaycandır. Bu reallığa artıq bütün dünya inanıb, qəbul edib. Nəinki qəbul edib? Dünya ölkələri məhz yeni reallığa görə
öz təbriklərini hər imkanda, istər yazılı, istərsə də şifahi formada Azərbaycan Prezidenti İlham Əliyevə ünvanlayır. Belə olan halda Paşinyan başda olmaqla bir yığın erməni dığasının ortada meymunluq etməsi həm gülüş, həm də təəssüf doğurur. Məğlub Ermənistan çox təəssüf ki, hələ də müharibə ritorikasını bir kənara qoymur. Yaxşı, hara qədər? Nə vaxta qədər? Axı, müharibənin gedişində beynəlxalq birlikdən kömək dilənən, bununla da dilənci diplomatiyasını, daban yalamaq taktikasını gündəmə gətirən ermənilər deyildimi? Kime istəyirsən yalvarırsan yalvar. Kimin ayağının altına yıxılırsan yıxıl. Kimin dabanlarını yalırsan yala. Heç kim bizə təsir edə bilməz. İndi nə oldu? Müharibə bitdi, müəyyən qədər özünüzə gəldiniz və olmayan qeyrətiniz yenidən mi cücərdi? Hər halda ya vərvələdən, ya da zəlzələdən. Bilin ki, proseslər heç də sizin xeyrinizə cərəyan etmir və yalnız bir təxribat Ermənistan adlı dövləti yer üzündən silə bilər. Elə sıradakı reportajımız da bu sonu gətirəcək güc barədə olacaq. İzləyək. Komanda qüvvələri bütün digər silahlı birləşmələrlə bərabər ölkə qarşısında duran bütün vəzifələri ərazi bütövlüyü müdafiə etmək və sərhədlərimizi qorumaq üçün bütün imkanlara malikdir. Biz indi bütün sərhəd boyunca yerləşmişik. Bütün sərhədlərdə hərbi hissələr yaradılmışdır. Müharibədən sonra bugün Azərbaycan ordusu daha güclüdür. Həm təchizat nöqteyi nəzərdən, həm döyüş qabiliyyəti nöqteyi nəzərdən. Ermənistanda baş qaldıran revanşist qüvvələrin hərəkətlərinə diqqətlə baxırıq. Onlar da bunu bilsinlər. O dağın başında mənim sözlərim yazılır. Dəmir yumruq yerindədir. Bunu heç kim unutmasın. Neçə sirdaşın var, silahdaşın var. Tarixə görk olan er savaşında. Nə yaxşı, nə yaxşı Türk qardaşın var. Müzəffər ordumuz, qalib ordumuz. Türkiyə Silahlı Qüvvələrinin elitar birləşməsi olan komandoların vahiməli səsi hələ 2020-ci il dekabrın 10-unda Bakıda keçirilən Zəfər Paradından düşmənlər zeyə salmışdı. Nəzərə alsaq ki, onların sayı şəhidlərimizin sayına bərabər idi, artıq bunun özü təkcə Ermənistana deyil, bütün dünyaya siyasi bir mesaj idi. Və nəhayət, vaxt uzatmadan, cəmi bir il sonra Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə 2021-ci il dekabrın 24-ündə strateji ərazi olan Hadrutda ilk komando hərbi şəhərciyi istifadəyə verildi. Bir yox, iki yox, bir çox komanda briqadaları artıq Azərbaycanda yaradılır və bu briqadalar istənilən hərbi vəzifəni icra etməyə qadir olacaq. Yüksək təlim keçmiş, yüksək iradə nümayiş etdirmiş və vətən uğrunda özlərini fəda etməyə hazır olan evladlarımız bax bu briqadalarda xidmət edəcək. Növbəti komandonun yaradılacağı anonsunu hələ Hadrutda verən Ali Başkomandanın tapşırıqları plan üzrə gedir. Ərazi seçimi ilk şərtlərdən biridir. Odur ki, komandoların növbəti ünvanı Ermənistanla sərhədə ən yaxın məsafə, strateji ərazi olan Kəlbəcərdir. Bugün Kəlbəcərdə ikinci komanda hərbi hissəsi açılır. Növbəti komanda hərbi hissələrinin açılması nəzərdə tutulur və bu silahlı birləşmələrdə minlərlə azərbaycanlı xidmət edəcəkdir. Və bu bizim gücümüzü daha da artıracaq.
komandoların digər hərbi birləşmələrdən üstünlüyü nədədir? Xüsusi təyinatlardan hansı xüsusiyyətlərinə görə fərqlənir? Türk modelinin prinsipləri əsasında yaradılan komandoların missiyasına elə türkəli mütəxəssis aydınlıq gətirir. Komando birlikleri bir ülkenin gözdəbəyi diyeceğiniz birlikler, özel kuvvetler, komando birlikleri bunlar çok seçme askerlerden oluşan ve özel silah tesisatla donatılan, özel bir takım görevler için hazırlanılan çok üstün birlikler. Ve bunların hepsi fiziken, beynen, ruhen seçme neferler. Yani güçlü, kudretli olacak, bu konuda istekli olacak, bu konuda maharetli olacak, yetenekli olacak, aynı zamanda da zeka seviyesi her türlü muharebe şartlarında savaşmaya da yetecek. İşte bu özellikleri taşıyan askerlerden oluşturulan bu birlik gerçekten her türlü hava koşulunda, her türlü coğrafyada en kritik görevlerde kullanılacak şekilde yetiştirilen özel birlikler. Komandonun yaradılması zərurəti müharibənin nəticələri təhlil olunduqdan sonra ortaya çıxdı. Qələbəni qazanmaqla böyük rəşadətə imza atan müzəffər ordu, onu qorumağın da məsuliyyətini öz üzərində daşıyır. Ona görə də müzəffər ordunun daha da güclənməsi dövlətin qarşısında duran əsas prioritetlərdəndir. Elə bu məqsədlə xüsusi təlim keçən, dağlardan, çaylardan, aşılmaz hündürlükləri dəf etməyi bacaran komandolar sərhəd əraziləri üzrə xidmətlə ordu sıralarına daxil oldular. Döyüşlər göstərdi ki, adi mota atıcı birliklerden daha üstün, bak bu hazırlıklı hisse ve birleşmeler dövüş yapabilir. Biz bunu tahlil ederek Türkiye Silahlı Kuvvetleri'nin de tecrübesini başladık öğrenmeye. Onlar da bize dediler ki, bu son ameliyatlar gösterdiler ki, böyle bir kurum, komando birliklerine ihtiyacı var. Ve biz bu bizim hamle taburlarının esasında başladık bu komando birliklerini yaratmak. Yani söhbət ondan gelir ki, her bir birliğin, her bir koşunların öz vəzifəsi var. Xüsusi təyinatlı koşunların öz vəzifəsi var. Bunlar en hazırlıklı döyüş aparan birliklerdir. Bununla yanaşı, quru koşunlarda əməliyyatların həyata keçirilmesi için komanda hazırlıklı hərbi hissələrə ihtiyaç var. Ve biz bunu nəzərə alarak başladık yaratmağa. Artık bu istiqamətdə döyüşler görülübdür. Ben deyim ki, bizim planlaştırdığımız sadece hərbi hissələrin artık 50% artık yaradılıbdı, komplekləşdirilibdi, onların hazırlığı həyata keçirdi. Əks-sədası hər zaman ucadan gələn komandoların yaradılması həm də Azərbaycan-Türkiyə birliyinin nümunəsidir. Şuşa bəyannaməsi ilə strateji müttəfiqlik səviyyəsinə yüksələn bu birlik geosiyasi reallıqlar fonunda dünya xüsusilə də Mərkəzi Asiya ölkələri üçün bir nümunəyə çevrilib. Bu birlik gücləndikcə Ermənistan əriyib yox olur. Çünki kapitulyant ölkə yaxşı anlayır ki, antiterror əməliyyatlarının uğurlu icraçısı, genişlənən NATO ölkəsinin döyüş bayrağının Azərbaycanda dalğalanması Ermənistan üçün büyük fəlakət ola bilər. Jale Əskərova, Elbrus Musayev, Həftə. Göründüyü kimi, Prezident İlham Əliyevin Qarabağa səfəri zamanı xüsusi diqqət yetirdiyi ordu quruculuğu, regionda təhlükəsizliyin təmini məsələləri hazırda ən həssas dövrünü yaşayır. Azərbaycanın regional və beynəlxalq formatlar çərçivəsində konstruktiv fəaliyyəti Ermənistan üçün post-müharibə gündəliyinin əsas sənədi sayılan sülh müqaviləsi ətrafında manipulyasiya imkanlarını da getdikcə daraldır. Niyə? Çünki beynəlxalq aləm Cənubi Qafqazda müharibənin yenidən alovlanması reallığını həzm etməyə hazır deyil və anlayır ki, yeni savaş getdikcə güclənən Azərbaycan ordusu qarşısında Ermənistan dövlətinin sonu olacaq. Əslində, bu sonu elə Ermənistanın özü yaxınlaşdırır. Nə ilə? Sosial-iqtisadi problemləri görməzdən gəlmək ilə, yaxud həmin problemlərin həlli istiqamətində hər hansı əməli addımlar atmamaqla. Fikir verin, bugün Ermənistanın dövlət borcu 9 milyard
581 milyon dollar təşkil edir. Bu, ilin əvvəli ilə müqayisədə 355 milyon dollar yaxud 3,8% çoxdur. Ölkənin xarici borcu 6 milyard 533 milyon dollar. Daxili borcu 18,2% artaraq 3 milyard 47 milyon dollardır. Dövlət borcunun 70%-i xarici borcun payına düşür. Elə erməni mənbələrindən götürdüyümüz bax, bu statistikanın özü məğlub ölkənin default vəziyyətində olduğundan xəbər verir. Rəqəmlərə baxdıqda Paşinyanın Laçın dəhlizi üzrə məskunlaşan ermənilər üçün dəhlizə alternativ yolun istifadəyə verilməsindən sonra yeni yaşayış yerində yaxşı həyat şəraiti yaradılacağına dair vədlərinin də nə qədər gülünc və utopiya olduğunu ortaya qoyur. Özü də məğlub ölkədə həyəcan doğuran tək Laçın dəhlizi yaxud Paşinyanın Minsk qrupunun gələcəyi barədə Lavrovun sözlərinə etiraz etməsi deyil. Revanşistlər bu günlərdə Rusiyanın İzvestiya qəzetində gedən məqalədə Azərbaycan və Ermənistan Zəngəzurdan keçəcək avtomobil yolu ilə bağlı razılığa gəliblər fikrinin hallandırılması ətrafında ajiotaj qaldıraraq bu hadisəni Zəngəzurun itirildiyi kimi dəyərləndirir və əhalini yenə də kütləvi şəkildə itaatsizliyə çağırırlar. Müqavimət hərəkatı tərəfindən etirazlar, kosmetik dəyişikliklər də davam etsə də, əhalinin indiki hakimiyyətlə, necə deyərlər, bir yerə varacağı, birgə addımlayacağına əsla ümid yoxdur. O cümlədən, kommunikasiya məsələsində. Belə çıxır ki, Sergey Lavrovun Bakıda səsləndirdiyi avtomobil və dəmir yolları barədə razılıq əldə edildiyinə dair fikirləri təsadüfi saymaq olmaz. Bu səbəbdəndir ki, İrəvandakı bəzi siyasi qüvvələr Rusiyanı, Ermənistanı özünün imperiya maraqlarına qurban verdiyi barədə sərt bəyanatlar verir. Rusiyanı ittiham etməyə çalışır. Rusiyada eyni zamanda erməni siyasi mafiyası da getdikcə fəallaşır. Anti-Azərbaycan mövqeyi ilə seçilən Vladimir Solovyovun Rusiyanın mövqeyinə zidd olaraq Qarabağ ermənisi David Babayanı öz efirinə dəvət etməsi əsla və əsla bir mənalı qarşılana bilməz. Dəvətin Taşir Şirkətlər Qrupunun rəhbəri Samvel Karapetyanın sponsorluğu ilə baş tutması erməni çirkli pullarının yenidən meydan sulamağa başladığından xəbər verir. Bu məsələdə Rusiya Erməni İttifaqının sədri ötən həftə Kreml administrasiyasına Qarabağ haqqında reportaj hazırladığına görə Rusiya bir kanalından şikayət ünvanlayan Ara Abramyanın da özünün dəst xətti var. Artıq kifayət qədər yaxşı tanıdığımız Margarita Simonyan isə separatçı törtöküntü ilə bağlı xəbərləri RIA Novosti agentliyində yaymağa çalışır. Belə çıxır ki, Simonyan bu məsələdə drijor rolunu oynayır və erməni siyasi mafiyasının fəaliyyətini koordinasiya edir. Bu məsələlərə həm Rusiya ictimaiyyəti, həm də rəsmi dairələr diqqət yetirməlidir. Bu bir mənalıdır. Üstəlik, Ermənistan qərb istiqamətindən də dəstək almaqda canfəşanlıq edir. Xarici İşlər Naziri Ararat Mirzayanın Parisdə apardığı danışıqlar, onun Kanadalı həmkarına Minsk qrupu məsələsindən tutduğu mövqeyə görə təşəkkür bildirməsi, habelə parlament sədrinin müavini Ruben Rubinyanın Viyanada kontakt axtarışları İrəvanın Rusiyaya alternativ güc mərkəzi formalaşdırmağa çalışdığı anlamına gəlir. Amma hər bir halda düşmənin bütün kanalları və yaxud da bütün kartları öz xeyrinə dəyişə biləcəyi əsla və əsla inandırıcı görünmür. Niyə? Çünki Azərbaycanın beynəlxalq nüfuzu bəlli dairələri riskli addımlarda nisbətən çəkindirir. Beləliklə, faktiki ümid bəslədikləri mərkəzlərdən yetərli dəstək ala bilməyən və xaosa sürüklənən haylar ölkəsində geriyə yalnız bir çıxış yolu qalır. Taktiki müharibə. Bu haylara lider deyənlər də hər uğursuzluğu taktiki gediş adlandırmağa bir növ adət ediblər. Xatırlayırsınız, hələ 44 günlük vətən müharibəsində ermənilər öz məğlubiyyətlərini məhz taktiki geri çəkilmə kimi izah etmişdilər. Hazırda təbliğat yenə də məhz bu istiqamətdə, taktiki müharibə istiqamətində davam edir. Amma taktiki müharibənin Ermənistana baha başa gələcəyini haylar özü də kifayət qədər
yaxşı anlamalıdır. Daha ətraflı növbəti süjetdə. Azərbaycanın təqdim etdiyi sülh təklifləri fonunda məğlub Ermənistanda qaldırılan siyasi isterika tədricən prosesləri yeni müharibəni tətikləyə biləcək mərhələyə keçirir. Əslində, hazırki regional vizyonu dərindən təhlil edən mütəxəssislər, rəsmi İrəvanın özünün kompromissiz mövqeyini hərbi əməliyyatlara rəvac verəcək ana qədər davam etdirəcəyinə əsla inanmır, ancaq hər bir halda düşmənin götürdüyü öhdəliklərdən imtina etmə jestləri müharibə riskini gündəmdə saxlamağı zərurətə çevirir. Biz müharibə istəmirik. Heç vaxt istəməmişik. Amma biz istəyirik ki, bizim maraqlarımız təmin olunsun. Biz istəyirik ki, müharibə nəticəsində yaradılmış reallıqlar hamı tərəfindən qəbul edilsin. Və artıq deyə bilərəm ki, dünyanın aparıcı qüvvələri post-müharibə reallıqlarını qəbul edib və bu reallıqlar əsasında öz fəaliyyətini qururlar. Ermənistan da bu reallığı qəbul etməlidir. Müharibədən cəmi bir il yarım keçibdir. Bu müharibəni unutmasınlar. Nə onlar, nə də ki sonraki nəsillər. Ermənistan hakimiyyətinin təmsilçiləri bugünə qədər razılaşdırılmış 5 bəyanata adekvat addımlar attıqlarını iddia etsələr də, Azərbaycanın sülh təkliflərinə münasibətdə sərgilənən anlaşılmaz davranış perspektivə ikinci dəmir yumruğun siluetini gətirir. Nikol Paşinyanın son onlayn mətbuat konfransında Bakını sülh sazişini imzalamaqdan boyun qaçırmaqda, kommunikasiyaların açılmasını istəməməkdə suçlaması bu dilitant siyasətçi üçün dövlət adamına xas əxlaq kodeksinin olmadığını düşünməyə əsas verir. Ermənistan başnazirinin Azərbaycana qarşı tamamilə əsassız, güya ki Azərbaycan müharibədə maraqlıdır, sülh istəmir kimi ittihamların səsləndirilməsi gülüş doğurur. Çünki əgər Azərbaycan müharibə istəsəydi, birinci növbədə münasibətlərin normallaşması təşəbbüsündən çıxış etməzdi, bu istiqamətdə konkret addımlar atmazdı. Əgər Azərbaycan müharibə istəsəydi, ümumiyyətlə bugünkü gündə azad edilmiş ərazilərdə həyata keçirilən geniş miqyaslı quruculuq və bərpa işləri aparılmazdı. Yəni bütün bunlar əslində kimin marağının və istəyinin nə olduğunu açıq şəkildə göstərir. Paradoksal haldır ki, ATƏT-in Minsk qrupunu canlı tutmağa çalışan və belə demək mümkünsə bütün gələcəklərini bu qrupun həmsədrlərinə bağlayan haylar keçmiş həmsədrlərdən biri Rusiya Xarici İşlər Nazirini Bakıda verdiyi açıqlamaya görə ittiham edir. Paşinyan, Sergey Lavrovun Minsk qrupunun öz fəaliyyət imkanını itirdiyi fikrinin təəccüb doğurduğunu deməklə, həmsədr üçlüyün ağlına belə gətirmədiyi birliyi illüziyalarında canlandırmağa uğursuz cəhdlər edir. Müharibə bitdi, Azərbaycan öz torpaqlarını işğaldan azad etdi. İndi bundan sonra durub Azərbaycana qarşı ərazi iddiası irəli sürmək və Minsk qrupunu olmayan, yəni 30 ildə fəaliyyəti olmayan və bitmiş olan Minsk qrupunu yenidən dirçəltmək və bu məsələni qaldırmaq doğrudan da gülünc məsələdir. Əvvələ Minsk qrupuna daxil olan ölkələrin siz aralarında olan bir vəziyyətə baxın, münasibətlərə baxın, hansı Minsk qrupundan danışmaq? 30 il ərzində problemin həlli ilə bağlı və real bir addım irəli atmadılar. Və Ermənistan da bundan həvəsə gəldi və 30 il ərzində torpaqlarımızı işğal altında saxladı. Bir həssas nüansa da toxunmaq lazım. Gəlir ki, Paşinyanın ölçülüb biçilməyən açıqlamaları, blöf xarakteri daşıyan iddialı tezisləri artıq erməni cəmiyyətində əvvəlki emosiyaları oyatmır. Əksinə, tez-tez yeni müharibənin mümkünlüyü xəbərdarlığını baş nazirin növbəti dəfə güzəşlərə getməyə hazırlaşdığının anonsu kimi dəyərləndirirlər. Əsas baxış bucağı isə odur ki, bugün Ermənistan hərbi strateji planda Azərbaycanın hər hansı təzyiqlərinə tab gətirmək iqtidarında olmadığı üçün baş nazirin interpretasiyası hücuma deyil, yeni kompromislərə hazırlaşma mesajı sayılmalıdır. Azərbaycanın Kəlbəcərdə ikinci komando hərbi hissəsini açması fonunda isə Paşinyanın müqavimət strategiyası populizmdən başqa bir şey deyil. Komando hərbi hissələri özlərinin döyüş hazırlığı səviyyəsinə görə, özlərinin fiziki hazırlığına görə digər hərbi hissələrdən fərqlənir. Çünki komando hərbi hissələri döyüş hazırlığının əsas hissələri olan həm fiziki hazırlıq, həm atəş hazırlığı, həm rabitə hazırlığı, həm topoqrafiya hazırlığı, həm digər məşğələlər üzrə gündəlik, sistematik olaraq məşğul olurlar və həmin hərbi hissələrin şəxsiyyəti bütün döyüş tapşırıqlarını yüksək səviyyədə və keyfiyyətlə yerinə yetirməyə daima hazır olurlar.
Ermənistan hərbi establishmentinin cəngəllik qanunlarına əsaslanan açıqlamaları bu ölkənin beynəlxalq normativləri kənara ataraq ada qanunları ilə hərəkət etdiyini göstərir. Təsəvvür edin, bir ölkənin hərbi iyerarxiyasının yuxarı pillələrində yer alan şəxslərdən biri erməni müddətli hərbçilərinin Qarabağda müddətdən artıq hərbi xidmət keçənlərlə əvəzlənəcəyini bəyan edirsə, bu, həmin ölkənin beynəlxalq hüquqa imza attığı sənədlərə, eləcə də həmin sənədlərə qarant duran müttəfiqinə dəyər vermədiyini göstərir. Azərbaycanın Xarici İşlər Nazirliyi 10 noyabr bəyanatının 4-cü bəndinə zidd olan məlum açıqlamaya reaksiya verməklə onu da göstərdi ki, bu yanaşma Rusiya sülh məramlarının regionda yerləşmə fəlsəfəsinə zərbə vurur. Çünki 4-cü bənddə erməni silahlı birləşmələrinin Qarabağdan çıxarılmasına paralel olaraq sülh məramların bölgədə dislokasiyası nəzərdə tutulur. Bu baxımdan məsələyə Kreml də reaksiya verməli, bu tip sayıqlamaların yeni müharibə havasını artırdığı zorla dəmir yumruğu dadmağa çalışan haylara izah edilməlidir. Malik Həsənov, Elbrus Musayev, Lalə Məmmədova, Həftə. Mövzunun davamı olaraq qeyd edək ki, Ermənistan rəsmi Bakının Qarabağ və Şərqi Zəngəzurda reallaşdırdığı layihələrin hansı anlama gəldiyini kifayət qədər yaxşı dərk edir. Odur ki, bugün hayların maksimum yaralanmağa çalışdığı müharibə ritorikası da işğaldan azad edilən ərazilərdə aparılan quruculuq prosesindən zərbə vurmaq, 10 noyabr təslim aktı ilə üzərinə götürdüyü ötəliklərdən imtina üçün, belə demək mümkünsə, son şansdır. Ancaq düşmən onun da fərqinə varmalıdır ki, bugün Qarabağ və Şərqi Zəngəzurda vüsət alan quruculuq işləri həm də bir neçə region arasında dialoqu təmin edəcək əməkdaşlıq siyasətinin olduqca mühüm komponentidir. Başqa sözlə, Azərbaycan, Cənubi Qafqaz və Xəzər bölgələrini əməkdaşlıq üzərindən birləşdirəcək infrastruktur mərkəzi yaradır. Prezident İlham Əliyevin Qarabağa son səfəri həm də bu perspektiv müstəvisindən təhlil edilməlidir. Həqiqətən də dövlət başçısının bölgəyə hər səfəri tək sülhün və təhlükəsizliyin qorunması ilə bağlı bəyanatlarla deyil, o cümlədən Qarabağda yeni infrastrukturun yaradılması, avtomobil, dəmir yolları, tunellərin, elektrik yarımstansiyalarının istifadəyə verilməsi ilə yadda qalır. Bu dəfə də belə oldu. Belə ki, prezident Göygöl rayonunda Toğanalı Kəlbəcər avtomobil yolunun 13-cü kilometrliyində inşa edilən iki tünelin tikintisi ilə tanış oldu. Laçında Qorçu elektrik yarımstansiyasında görülən işlər, habelə Həkəriçay su anbarı layihəsi, Laçın beynəlxalq havalimanında aparılan tikinti işləri ilə tanış oldu. Kəlbəcərdə Kəlbəcər 1 kiçik su elektrik stansiyası, Komando hərbi hissəsinin açılışlarında iştirak etdi. Kəlbəcər Laçın avtomobil yolu, Çıraq 1 kiçik su elektrik stansiyasında tikinti işlərinin gedişi ilə tanış oldu. Eləcə də rəqəmsal idarəetmə mərkəzi, isti su mineral su zavodu, İsti su sanatoriyasının təməllərini qoydu. Əlbəttə, səfərin ən yadda qalan hadisələrindən biri də prezidentin Kəlbəcər şəhərinin baş planı ilə tanışlığı, İşğal və Zəfər muzeyləri kompleksinin təməlinin qoyuluşu oldu. Baş planın hazırlanması zamanı Kəlbəcərin özünə məxsus simasının formalaşdırılması üçün ərazinin coğrafi yerləşməsinə, quruluşuna uyğun olaraq müxtəlif memarlıq ənənələri araşdırılıb. Tətbiq edilə biləcək nümunələrlə bağlı təkliflər verildi. Baş planın konseptual əsasını sağlamlıq və dağ turizmi imkanlarının inkişafı, təbiətlə vəhdətdə yaşıl şəhər mühitinin yaradılması təşkil edir. İşğal və Zəfər muzeyləri kompleksi isə şəhərin mərkəzində salınacaq parkda tikiləcək. Azərbaycan dövləti füsunkar təbiəti və zəngin təbii sərvətləri ilə seçilən Kəlbəcərin əvvəlki şöhrətini özünə qaytaracaq. Prezident İlham Əliyevin rayona bu dəfəki səfəri zamanı isti su sanatoriyasının təməlini qoyması gələcəkdə ölkə vətəndaşları və xaricilərin bu obyektin xidmətlərindən istifadə etməsini şərtləndirəcək. 34 hektar ərazidə salınması nəzərə tutulan isti su istirahət müalicə kompleksi gündəlik 300 nəfər qəbul etmək imkanına malik olacaq. Kompleksdə sağlamlıq bərpa mərkəzi ilə yanaşı 10 kotecin tikilməsi də planlaşdırılır. İsti su qəsəbəsinin inkişafı ilə bağlı artıq konkret addımlar atılır. İlk növbədə yeni su zavodunun tikintisi nəzərdə tutulur. Bugün mən bu su zavodunun təməlini qoydum.
ve vaktiyle meşhur olan İsti Su suyu yeniden bırakılacak, istehsal olunacak ve Azerbaycan'da istihlak olunacak ve ihraç edilecek. Aynı zamanda arkamda gördüğünüz İsti Su sanatoryasının dağıntılarıdır. Geçen yıl burada olarken bu dağıntılarla tanış oldum ve gösteriş verdim ki bu yerde İsti Su kasabasında yeni mehmanhana inşa edilsin ve muhallecevi merkez yaratılsın. Bir daha xüsusi olarak qeyd edək ki, Kəlbəcər və Laçın rayonları Ermənistan təslim aktını imzalamaqla döyüşsüz olarak Azərbaycana təhvil verildi. Ama sözü gedən rayonlarda bərpa işleri azad edilmiş digər rayonlara nisbətən daha ağır gedir. Çünki hər iki rayonun ərazisinin böyüklüyü, eləcə də reliefi, dağlıq yerlərin üstünlük təşkil etməsi infrastruktur proqramlarının icrasını xeyli dərəcədə çətinləşdirir. Laçın havalimanı isə tam hazır olmadığından yükləri hava yolu ilə daşımaq hələ ki mümkün deyil. Ancaq bütün çətinliklərə rəğmən quruculuq işləri bir daha deyirik davam etdirilir. Ötən il 4 su elektrik stansiyası istifadəyə verilib. Bu il isə daha 5 su elektrik stansiyasının tikilməsi təmin ediləcək. O cümlədən də əlbəttə ki yolların. Kəlbəcər və Laçın rayonlarında ondan çox tunel inşa edilir. Təsəvvür edin, ondan çox tunel. Onların arasında ən böyük tunel təxminən uzunluğu 12 kilometrdir. Murov dağının altından biz bu tuneli çəkirik ki, buraya gediş-gəliş rahat olsun. Həm insanlar üçün, həm hərbiçilər üçün, həm müdafiə nöqteyi nəzərdən bu lazımdır. Və bütövlükdə ondan çox tunel hal-hazırda tikilir və gələcəkdə bu tunellərin sayı daha da çox ola bilər, çünki burada hər tərəf dağlardır, meşələrdir. Qarabağ bölgəsində isə ondan çox tunel hal-hazırda inşa edilir. Bəli, Prezidentin Qarabağ bölgəsində növbəti səfəri də gələcək hədəflərin xarakterinə və Azərbaycan dövlətinin viran qoyulmuş ərazilərini bərpa etmək gücündə olduğuna tam şəkildə aydınlıq gətirir. Qarabağ və Şərqi Zəngəzur faktiki yenidən qurulur və proses ölkə başçısının ciddi nəzarəti altında həyata keçirilir. Prezidentin hər bir təməl qoyma, yaxud açılış mərasimində birbaşa iştirakı, quruculuq işlərinin gedişi ilə yerində tanış olması, aidiyyatı qurumların proseslərə daha məsuliyyətlə yanaşmasını təmin edir. Kəlbəcərin baş planının təqdimatı quruculuq işlərinin sistemli, plana uyğun şəkildə həyata keçirilməsini şərtləndirəcək ki, daha sonra rayonun kəndlərinin bərpası proqramının da icrasına start veriləcək. Bir sözlə, dövlət başçısının Kəlbəcər və Laçına bu dəfəki səfəri qarşıya qoyulan əsas hədəflərə çatmaq imkanlarını xeyli dərəcədə artıracaq. Belə ki, infrastrukturun sürətlə qurulması Kəlbəcər sakinlərinin qayıdışını addım-addım yaxınlaşdıracaq. Yeni tikilən muzey, zavod, elektrik stansiyası, yol infrastrukturu və digər obyektlər insanların istifadəsinə veriləcək. Yeni su anbarlarının inşası regionda kənd təsərrüfatının inkişafında əhəmiyyətli rol oynayacaq. Laçında beynəlxalq havalimanının tikintisi bölgəyə beynəlxalq marağın artmasına səbəb olacaq. Digər tərəfdən, həyata keçirilən layihələrin böyük qayıdış prosesi ilə tamamlanması bölgəni beynəlxalq nəqliyyat logistika mərkəzindən çevirəcək ki, bir çox dövlətlər Qarabağ üzərindən sərnişin və yüklərin daşınmasına üstünlük verəcəklər. Beləliklə, siyasi iradə və iqtisadi güc 30 illik işğaldan sonra Qarabağın iqtisadi dirçəlişinin əsasını təşkil edəcək. Bərpa işlərinin davamlı olması isə sərhədlərin möhkəmləndirilməsi və bölgədə təhlükəsizliyin təminindən keçir. Biz bu torpaqların sahibləriyik. Bu torpaqlar ermənilərin əlində 30 il idi. Nə qoyub getdilər? Xarabaxana, viran qoyulmuş şəhərlər, kəndlər. Dəfələrlə demişəm, hər dəfədə bu dağıntıları görəndə bir də deyəcəyəm. Elə bir ki, vəhşi qəbilə burada yaşayır. Ondan da eybəcər işlər görülüb. Ancaq dağıtmaq, sökmək, yandırmaq, bu qədər nifrət, bu qədər qeyri-insani hərəkət görəsən hardan qaynaqlanır. Bunu gərək psixoloqlar, yəqin ki psixiatrlar bizə desinlər. Çünki normal adam bu əməllərə əl atmaz. Biz isə qurub yaradan xalq. Biz gəlmişik. Tamamilə dağılmış
10.000 kvadrat kilometr ərazidə yeni həyat qurur. Və artıq yeni həyatın təzəhürləri görünməkdədir. Bəli, prezidentin də vurguladığı kimi cəmi il yarım ərzində görülən işlər, xəstəxanalar, məktəblər, yaşayış binaları, mədəniyyət obyektləri, məscidlərin bərpası, muzeylər, havalimanları, dəmir yolları, tunellərin tikintisi bir məqsədə xidmət edir. Əhali öz doğma yerlərinə qayıtsın və Qarabağda həyat yenidən canlansın. İsti su sanatoriyasının ən müasir tələblər çərçivəsində yenidən qurulması regionda müalicəvi turizm infrastrukturunun yaradılmasına gətirib çıxaracaq. 2024-cü ildə Laçın Beynəlxalq Havalimanının açılma perspektivləri isə bölgənin turizm zonasına çevrilməsi, Qarabağ və Şərqi Zəngəzurun geniş turizm potensialının tam mənada üzə çıxarılmasına şərait yaradacaq. Daha ətraflı növbəti sujetdə. Tam mübaliğəsiz deyə bilərik ki, Kəlbəcər təkrar olunmaz təbiətə malikdir. Bu unikal, əsrarəngiz təbiət mənzərələri şübhəsiz Kəlbəcəri turistlərin sevimli məkanına çevirəcək. Qarabağ və Şərqi Zəngəzurun bərpa prosesində Azərbaycan dövlətinin istinad etdiyi başlıca prinsip, baş planlar, vahid konsepsiya əsasında sistemli və müasir şəkildə yenidən qurmanın həyata keçirilməsidir. Məsələn, ötən həftə təqdim olunan Kəlbəcərin baş planının konseptual əsasını sağlamlıq və dağ turizmi imkanlarının inkişafı, təbiətlə vəhdətdə yaşıl şəhər mühitinin yaradılması təşkil edir. Şəhərin bərpasında onun turizm potensialı xüsusilə nəzərə alınır. Kəlbəcərdə yolun bir hissəsi bax belə sərt qayalıqlar arasından keçir və onun bir tərəfindən isə gürsulu bir çay axır. Yanışaq çayı adlanır bu və bu unikal təbiət mənzərəsinə əlavə gözəllik verir. İsti su, fiziki və kimyəvi tərkibinə görə dünyada məşhur olan Karlovy Vary bulaqları ilə eynidir. Hətta bir sıra xüsusiyyətlərinə görə dünyada yeganədir. Vaxtilə bu ərazilərdə sanatoriya olub, ancaq işğaldan sonra vandallar o sanatoriyanı da yerlə yeksan ediblər. Yaxınlıqda, hazırda, müasir formada yeni sanatoriyanın tikintisi davam etdirilir. Bu dağıntılar erməni faşizminin təzəhürüdür. Onlar binalarımızı, məscidlərimizi, məktəblərimizi, şəhər kəndlərimizi dağıdıblar. Bu sanatoriyanı da dağıdıblar. Amma burada bir müddətdən sonra yeni gözəl mehmanxana və müalicə mərkəzi yaradılacaq. Mən hesab edirəm ki, bu çox vacibdir. Çünki İsti Su sanatoriyası və İsti Su suyu bu bölgənin rəmzi idi. Kəlbəcərin təbii sərvəti idi. İsti su mineral bulaqları 1138-ci ildə güclü zəlzələ zamanı yerin qabarması, çatlaması nəticəsində əmələ gəlib. İsti su kəndinin məşhur mineral İsti su bulağı ətrafında 1928-ci ildə eyni adlı sanatoriya inşa edilib və həmin sanatoriya ildə 50.000 ədək insanı qəbul edib. İşğal dövründə yararsız hala salınan sanatoriya müasir simada bərpa olunacaq. Şri Lanka öz çayı, Braziliya öz kofesi, İtaliya pizzası ilə məşhurdur və turistlər mütləq həmin ölkələrdə bu təamların dadına baxmağa can atırlar. Ölkəmizin də bu cür xarakterik məhsullara sahib olma potensialı var. Bu baxımdan Kəlbəcərin imkanları cəlb edici görünür. Salam aleyküm. Aleyküm salam, xoş gəldiniz. Bol məhsul olsun, bərəkətli olsun. Sağ olun, var olun. Həmkət vətəndək. Dolanır da gözəldir. Bir gözəllik harda ola bilər ki? Bak, belə məhsul bol olsun öz yerimizdə, yurdumuzda. Çoxdan bu işlə məşğulsunuz? Mən dədə-baba deyil, gözümü açanla bu işlə məşğulam. Babamın səbətləri olubdu o vaxtı. İndi bura o yeşik stilinə keçmişik.
Bu gözelliğin, bu təbiətin balından gözəl bal ola bilər. Dünyanın heç bir yanında ola bilməz. Dünyanın qlobusda ola bilməz. Son illər turizm sektorunda baş verən dəyişikliklər alternativ turizm növlərinə marağı artırır. Dark turizm də populyarlığı artan alternativ növlərdəndir. Bu turizm əsasən fəlakətlər, müharibələr baş vermiş, dağıntıların olduğu ərazilərə edilən səyahətlərdir. Və Qarabağ və Şərqi Zəngəzur da bu növ turizmə maraq göstərənləri cəlb edə bilər. İşğal və zəfər muzeylərinin yaradılması da məhz buna hesablanıb. Xanım Konti, muzey layihəsi barədə nə deyə bilərsiniz? I can say that, you know, it's a great project. Mən deyə bilərəm ki, bu gözəl mühitdə olan möhtəşəm bir layihədir. Çünki bu yerlər landşaftına görə həqiqətən də heyrətamizdir. Biz yaddaşlarda qalacaq muzey kompleksini layihələndirməyi və inşa etməyi nəzərdə tuturuq. Bu kompleksin bir hissəsi işğal tarixinə, digəri isə zəfərə həsr olunacaq. Muzey kompleksi gözəl bir yerdə yerləşəcək və biz bu layihə ilə həm də təbiətə öz ehtiramımızı bildirmiş olacağıq. Bu, bizim reallaşdırdığımız ən gözəl layihələrdəndir. Vüsal Mətləb, Zavid Əliyev, Zaur Eyvazoğlu, Həftə. Sujetdən də göründüyü kimi, post-müharibə dövrü üçün Azərbaycanın əsas hədəflərindən biri məhz işğaldan azad edilən ərazilərin bərpası, şəhər və kəndlərin müasir standartlar çərçivəsində yenidən qurulmasıdır. Şübhəsiz, bu sahədə beynəlxalq təcrübənin öyrənilməsi, mütəxəssislərin cəlbi və eləcə də külli miqdarda maliyyə vəsaiti tələb edən quruculuq prosesinə xarici investisiyanın yatırılması olduqca önəmli faktorlardır. İyunun 27-sində Polşanın Katowice şəhərində Ümumdünya Şəhər Forumunun daha yaxşı gələcək naminə şəhərlərimizi dəyişdirək mövzusunda 11-ci sessiyası çərçivəsində Prezident İlham Əliyevin video formatda çıxışı 30 il ərzində vəhşi düşmənin Qarabağ regionuna törətdiyi ağır cinayətlər barədə müfəssəl məlumatın növbəti dəfə və daha bir beynəlxalq platformadan dünya ictimaiyyətinə çatdırılması üçün heç şübhəsiz ki, xüsusi mənbə rolunu oynayacaq. Azərbaycanın öz ərazilərini 30 illik Ermənistan işğalından azad etməsi ilə nəticələnən 2020-ci il vətən müharibəsindən sonra bizim üçün dayanıqlı şəhər inkişafı daha böyük dəyər kəsb edir. Ermənistan, Azərbaycan torpaqlarının 30 illik işğalı zamanı qəsdən şəhər və kəndləri dağıdaraq, hər bir mədəni və dini abidəni talan edərək, həmin əraziləri Urbisid və Kultursidin bariz nümunəsinə çevirib. Bəlkə də 2-ci Dünya müharibəsindən sonra şəhərlərin bu miqyasda dağıdılması dünyanın heç bir yerində baş verməyib. Azərbaycanın 9 şəhəri və yüzlərlə kəndi yer üzündən silinib. Təbii, erməni faşizminin təzahürü olan Urbisid və Kultursid barədə Dünya Birliyində obyektiv reinformalaşdırılması həm də Azərbaycanın hücum siyasətinin növbəti uğurlu mərhələsi kimi dəyərləndirilməlidir. Xüsusilə BMT qurumları tərəfindən məlum faktların etirafı Ermənistana qarşı gələcədə təzminat davasının açılmasına da müsbət təsir göstərəcək. Belə qurumlardan biri isə BMT-nin yaşayış məskənləri proqramı, yəni UN Habitat tərəfindən hər iki ildən bir keçirilən Ümumdünya Şəhər Forumu sürətli urbanizasiyanın yaratdığı problemlərə həsr olunur. BMT-nin yaşayış məskənləri proqramı 1976-cı ildə Kanadanın Vancouver şəhərinə keçirilmiş yaşayış məskənləri və dayanıqlı şəhər inkişafı üzrə birinci konfransın nəticəsi olaraq 1978-ci ildə yaradılıb. Təşkilatın baş qərargahı Kenyanın paytaxtı Nairobi-də yerləşir. Azərbaycan növbəti hələ də ölkəmiz əleyhinə təbliğat aparan və 30 il müddətində Qarabağda mənəvi soyqırımla məşğul olduğunu qəbul etməyən erməni təbliğatına zərbə vurmaqdan ötürü sözü gedən qurumun tribunasından da faydalanmağı vacib sayır. Məsələn, xarici mütəxəssislərin, o cümlədən siyasətçilər, ictimai xadimlər, diplomatlar, media, qeyri-hökumət təşkilatı nümayəndələrinin bölgəyə səfərlərini təşkil etməklə virtual deyil, canlı şəkildə mövcud vəziyyətlə bağlı təsəvvürün formalaşması bu tipli təşkilatların qəbul etdiyi qərarlara da birbaşa təsir göstərir. Həmin təbliğat modelinin effektiv nəticəsidir ki, beynəlxalq müşahidəçilər Ağdamı Qafqazın Xrəsiması adlandırırlar. Digər bölgələrdə qeyri-insanı fəaliyyətin həyata keçirildiyini etiraf edirlər. Əvvəllər Qarabağa səfərdən imtina edən ölkə rəsmiləri sonradan obyektiv məlumatlar yaymağa başladılar.
İşğaldan azad edilen ərazilərin bərpası məsələsində Azərbaycana yardım göstərməyə də bağlı təşəbbüslərlə çıxış etdilər. Beynəlxalq instansiyalarda erməni iddialarını rədd edərək ölkəmizə qarşı əsassız təzyiqlərin qarşısını aldılar və s. Hazırda Azərbaycan tarixin ən mürəkkəb və iddialı bərpa yenidən qurma işlərindən birini həyata keçirir. Azad edilmiş ərazilərdə müasir şəhər planlaşdırılması reallaşdırılır. Yaşıl enerji və sıfır tullantı konsepsiyaları tətbiq olunur. Sözsüz ki, yenidən qurma işlərində hədəf, keyfiyyət və sürəti birləşdirmək. Dayanıqlı inkişaf məqsədlərinə uyğun olaraq inklüziv, təhlükəsiz, dözümlü və dayanıqlı şəhər və kəndlər inşa etmək. Yeni şəhərlərdə, kəndlərdə yaşamaq və işləmək şəraitinin vəhdətinə nail olmaqdan ibarətdir. Bu prosesdə ətraf mühitin qorunması heç şübhəsiz ki, prioritetlər sırasında olacaq. Hesab edirik ki, Azərbaycan tərəfindən belə iri miqyasda aparılan yenidən qurma işləri azad edilmiş ərazilərimizi şəhər inkişafı sahəsində mükəmməllik laboratoriyasına çevirir. Azərbaycan bu sahədə nəhəng təcrübəsini beynəlxalq ictimaiyyətlə bölüşəcək. Bununla yanaşı, azad edilmiş ərazilərdə yenidən qurma sahəsində ölkəmizlə həmrəylik və beynəlxalq dəstək bizim üçün mühüm əhəmiyyətə malikdir. Bu, Azərbaycanın öz nəcib fəaliyyətində tək olmadığı ilə bağlı inamımızı gücləndirəcək. Əlbəttə, bərpa quruculuq prosesində beynəlxalq əməkdaşlıq tək maliyyə və mütəxəssis cəlbi faktorları ilə bağlı deyil. Azərbaycan 44 günlük müharibədə qazandığı və müasir hərb sənətinin belə izah edə bilmədiyi qələbə düsturunu postmüharibə quruculuğu prosesində də davam etdirmək niyyətindədir. Ağıllı şəhər və ağıllı kənd layihələri müasir şəhər salma və məskunlaşma strategiyası üçün qlobal miqyasda unikal model olduğundan Azərbaycan Prezidenti istisnasız olaraq Qarabağın bərpası işlərində bu unikal modelin elementlərindən istifadə etməyi məqsədə uyğun sayır. Ağıllı kəndi, Füzuli aeroportu, Ağdam Sənaye Parkı və digər onlarla yeni obyektlər məhz bu standartlar nəzərə alınmaqla ərsəyə gəlib və qısa müddətdə reallaşdığı üçün ölkəmizə dünyada şöhrət qazandırıb. Azərbaycana səfəri çərçivəsində BMT-nin Yaşayış Məskənləri Proqramının icraçı direktoru xanım Maymuna Mod Şəriflə gələcək əməkdaşlığımızı müzakirə etmək imkanımız oldu. Xanım icraçı direktor azad edilmiş Ağdam şəhərinə səfər etdi və dağıntıların miqyasının şahidi oldu. Biz azad edilmiş ərazilərimizin yenidən qurulması sayəsində BMT-nin Yaşayış Məskənləri Proqramı ilə daha sıx əməkdaşlıq etmək arzusundayıq və təşkilatın mütəxəssislərinin yenidən qurma prosesinin iştirakçıları olmasını gözləyirik. Hazırda ölkəmizdə şəhər salma mövzusunda illik əsasda konfransın keçirilməsi ilə bağlı Azərbaycanla UN Habitat arasında məsləhətləşmələr aparılır. İlk konfransın bu ilin payızında Ağdam şəhərində keçirilməsi nəzərə tutulur. Bundan əlavə, işğaldan azad edilmiş ərazilərdə şəhər salma prosesində UN Habitat'ın ekspertinin cəlb olunması ilə bağlı da danışıqlar gedir. Rəsmi Bakının bu yaxınlarda təşkilata 1,5 milyon ABŞ dolları məbləğində könüllü maliyyə vəsait ayırması isə məhsuldar əməkdaşlıq üçün əlavə stimul deməkdir. Daha ətraflı növbəti sujetdə. Bütün dünyada 10 illiklərdir davam edən sürətli urbanizasiya inkişafın elmi-texniki tərəqqinin göstəricisi və məntiqi nəticəsi olsa da, fəsadları yaratdığı problemlər də az deyil. Birləşmiş Millətlər Təşkilatının Yaşayış Məskənləri Proqramı UN Habitatın Ümumdünya Şəhər Forumunun da əsas məqsədi sürətli urbanizasiyanın yaratdığı problemləri müzakirə etmək, effektiv çıxış yollarını nəzərdən keçirməkdən ibarətdir. COVID-19 pandemiyası insan fəaliyyətinin bütün sahələrində olduğu kimi şəhər həyatı və şəhər salma prinsiplərinə də yeni baxış tələb olunduğunu göstərdi. Hazırda planet əhalisinin 56% şəhərlərdə yaşayırsa, 2050-ci ildə bu göstərici 68%-ə çatacaq. Bu isə Dünya Şəhər Forumunun zərurliyinin getdikcə daha da artacağını
proqnozlaşdırmağa imkan verir. Forumun 11-ci sessiyasında Azərbaycan da böyük nümayəndə heyəti ilə iştirak etdi. Heyətdə prezidentin işğaldan azad edilmiş ərazilərdəki xüsusi nümayəndələrinin də təmsil olunması, Qarabağ və ətraf ərazilərdə aparılan bərpa quruculuq işləri haqqında forum iştirakçılarında aydın təsəvvürün yaradılması baxımından xüsusi əhəmiyyət kəsb edirdi. Artıq çox uğurlu son qısa müddət ərzində əməkdaşlığımız qurulub UN Habitatla və bugün keçirdiyimiz bir sıra görüşlər, o cümlədən UN Habitatın texniki heyəti ilə keçirdiyimiz görüşlərdə artıq növbəti aylar və daha uzun müddətli perspektivdə konkret addımları müzakirə etdik. Bu il Azərbaycanda Milli deməli, Şəhərlər Forumunun Ağdam şəhərində keçirilməsi haqqında ilkin razılıq əldə olunub. Onun tarixi və gündəliyi haqqında söhbət aparmağı planlaşdırırıq. Gələcəkdə bərpa quruculuq işləri nəticəsində bizim şəhərlərə, o cümlədən Şuşaya qayıdacaq bizim keçmiş məcburi köçkünlərin, yəni eyni zamanda həm öz tarixi evlərinə, öz belə deyək, məkanlarına qayıtmaqla yanaşı onlara yeni dövlət vətəndaş arasında olacaq yeni keyfiyyət standartlarına uyğun xidmətlərin təklif olunmasıdır. İşğaldan azad edilmiş ərazilərdə ən müasir urbanizasiya çağırışlarına cavab verən ağıllı kənd, ağıllı şəhər, yaşıl enerji zonası ideyalarının tətbiqi, BMT Yaşayış Məskənləri Proqramı, UN Habitatın və Dünya Şəhər Forumu iştirakçılarının böyük marağına səbəb oldu. Forum çərçivəsində keçirilmiş dəyirmi masa və ikitərəfli görüşlərdə o da vurğulandı ki, Azərbaycanın həyata keçirdiyi mega layihələrin qarşısında ən böyük maniyə ərazilərin minalanması, mina xəritələrinin olmamasıdır. UN Habitat Təşkilatı həm minalanma, həm də sürətlə davam edən bərpa quruculuq işləri ilə daha yaxından tanış olmaq məqsədi ilə bu ilin sentyabrında işğaldan azad edilmiş ərazilərə texniki missiya göndərməyə hazırlaşır. Azərbaycanı təmsil edən nümayəndə heyəti ilə səmərəli görüş keçirdi. Bizə Azərbaycan dövlətinin dağıdılmış şəhərlərin bərpası ilə bağlı reallaşdırdığı layihələr haqqında məlumat verildi. Bu şəhərlərin bərpası olduqca sürətli gedir. Bu, təqdirə layiqdir. Yenidən qurma və bərpa işlərini yerinə müşahidə etmək üçün təşkilatımız Azərbaycanın azad edilmiş ərazilərinə texniki missiya göndərmək niyyətindədir. Hazırda bundan bağlı Azərbaycan hökuməti ilə danışıqlar aparılır. Azərbaycanın şəhər salma və post-münaqişə dövrü üçün xarakterik bərpa quruculuq işlərindəki təcrübəsi də bir çox ölkə üçün nümunə ola bilər. Bütün bu görülən işlər, il yarım ərzində görülən işlər haqqında məlumat verdi ki, Azərbaycan hökuməti çox ambisiyalı bir proqram həyata keçirir və bu digər ölkələrdən verilən nümunələrin yanında, yəni bu bizim layihəmiz, bizim Qarabağın bərpa quruculuq işləri həqiqətən tamamilə bir ayrı bir səviyyədə, ayrı bir belə deyək də müstəvidə baxılmalıdır. 2015-ci ildə 193 ölkə tərəfindən deməli əsas dayanıqlı inkişaf məqsədlər təsdiq olunmuşdur. Biz də öz növbəmizdə işğaldan azad olunmuş torpaqlarda, ümumiyyətcə digər yerlərdə də biz həmin bu 17 dayanıqlı inkişaf məqsədlərdən 11-i, ən azı 11-i özümüzdə də baza kimi istifadə edirik. Azərbaycanın forumda böyük nümayəndə heyəti ilə təmsil olunması bizi çox sevindirir. Bugün Azərbaycanla əməkdaşlığımızın yeni inkişaf istiqamətlərini, birgə keçirəcəyimiz tədbirləri müzakirə etdik. Azərbaycan təşkilatımıza böyük dəstək göstərdi. Mən bu dəstəyə görə ölkənizə təşəkkürümü bildirirəm. Dünya Şəhər Forumu çərçivəsində təşkil edilmiş Urban Expo-da Azərbaycanın stendi də yer alırdı. Stenddə Azərbaycanın işğaldan azad edilmiş ərazilərindəki reabilitasiya işlərini əks etdirən video çarxlar nümayiş etdirildi. Sərgi iştirakçılarına ölkəmizdən bəhs edən kitab və broşurlar təqdim edildi. Dünya Şəhər Forumunda Azərbaycan torpaqlarının 30 ilə yaxın necə bir terrora məruz qaldığı,
Bu torpaqlarda bütöv şəhərlərin darmadağın edildiyi gündəmə gətirildi. Azərbaycan dövlətinin işğala son qoyulduqdan sonra bu ərazilərdə başladığı iri miqyaslı tikinti, quruculuq işləri haqqında forum iştirakçılarına ətraflı məlumat verildi. Bundan əlavə, ölkəmizin BMT-nin ən böyük qurumlarından olan UN Habitatla gələcək əməkdaşlıq perspektivləri, birgə həyata keçiriləcək layihələr dəqiqləşdirildi. Başqa sözlə, 2 ildən bir keçirilən şəhər forumunda qarşıya qoyulmuş bütün tapşırıqlar uğurla icra edildi. Elzar Ağayev, Azərbaycan Televiziyasının Avropa Bürosu, Katowice, Polşa, xüsusi olaraq həftə üçün. Bəli, işğaldan azad olunmuş ərazilərin bərpası sürətlə davam etdirilir və bir daha deyirik, bu istiqamətdə Azərbaycan beynəlxalq təcrübəni də dərindən öyrənir, analiz edir. Elə Ümumdünya Şəhər Forumunda iştirak etmək üçün Polşanın Katowice şəhərinə yollanan nümayəndə heyətimizin tərkibi bu həqiqəti bir daha ortaya qoyur. Heyətdə Prezident Administrasiyasının, Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin məsul şəxsləri, həmçinin Azərbaycanın Polşadakı səfirliyinin əməkdaşları, eləcə də işğaldan azad edilmiş ərazilər üzrə Azərbaycan Prezidentinin xüsusi nümayəndələri yer alırdı. Həmin nümayəndələr səfər çərçivəsində çox sayda görüşlər keçirdi. Beynəlxalq təcrübəni öyrənməklə yanaşı, işğaldan azad olunmuş ərazilərdə real vəziyyət barədə tədbir iştirakçılarına ətraflı məlumat verdilər. Bir sözlə, bugün Azad Qarabağda və ətraf rayonlarda həyata keçirilən tikinti quruculuq işləri, həmçinin ideoloji təbliğat strategiyası birbaşa Azərbaycan Prezidentinin diqqət mərkəzindədir və bu strategiya artıq real nəticələr verir. Bir daha Kəlbəcər mövzusuna qayıdıb, önəmli məqama yenidən ayrıca olaraq toxunaq. Kəlbəcərdə zəfər və işğal muzeylərini layihələndirən ACN şirkəti barədə məlumat verdik. Səfər zamanı prezident həmin şirkət nümayəndələri ilə görüşdü və görüş zamanı istər yenidən quruma, istərsə də Kəlbəcərin real durumu ilə bağlı olduqca mühüm məqamlara toxunuldu. Gəlin baxaq. Onlar buranı işğal ediblər, lakin burada yaşamayıblar. Yaşamayıblar və hər şeyi dağıdıblar. Hər şeyi bir-bir dağıdıblar. Bunu etmək üçün heç bir səbəb yox idi. Biz onlara qarşı bir pisiş görməmişik. Biz etnik təmizləməyə məruz qalmışıq. Onlar bizim torpağımıza gəldilər, hər şeyi dağıtdılar və getmədilər. Kəlbəcəri tərk etmək üçün onlara vaxt verəndə, onlar nə etdilər? Evləri yandırmağa və ağacları kəsməyə başladılar və 32 su elektrik stansiyasını dağıtdılar. Təsəvvürünüzə gətirə bilərsiniz, mən su elektrik stansiyalarının dağıdılmasını görmüşəm. Hər şey yandırılmışdır. Göründüyü kimi, bugün Azərbaycan atdığı hər bir addımda əsasən bir strateji xətt yürüdür. Təbliğat, təbliğat, bir daha təbliğat. Təbliğatın kökündə nə var? Real vəziyyəti dünyaya olduğu kimi çatdırmaq. Obyektiv, hər hansı əlavə şərh olmadan. Necə deyərlər, nə varsa o cür. Fikir verdinizsə, şirkət nümayəndələri prezidentlə görüşdə nə deyir? Hər şeyi dağıdıblar. Hətta su elektrik stansiyalarını da. Lauro Conti isə bildirir ki, hər şey yandırılıb. Yəni, bunu artıq biz demirik. Əcnəbilər deyir. O cümlədən işğaldan azad olunmuş ərazilərdə çalışan əcnəbi şirkət nümayəndələri. Bax, biz həm də buna nail olduq. Və tam əminliklə söyləmək olar ki, bugün məhz yürüdülən strategiya, təbliğat nəticəsində yalnız müasir dövrümüzdə deyil, gələcək 10 illiklər, hətta 100 illiklər ərzində də erməni ideologiyasından tarixdə olmayan bir zərbəni vurmuş oluruq. Elə bir zərbə ki, bu zərbədən haylar çətin ki, özünə gələ. Dəmir yumruğun gücü həm də məhz budur. Davam edirik. Azərbaycanın regional çərçivədə iştirak etdiyi effektiv diyalog platformalarından biri də Xəzəryanı ölkələrin dövlət başçılarının zirvə görüşüdür. İyunun 29-da Prezident İlham Əliyev Aşqabadda keçirilən 5 hövzə ölkəsi liderinin 6-cı samitində iştirak etmək məqsədi ilə Türkmənistanın paytaxtına səfər etdi.
Qeyd edək ki, Azərbaycan Prezidenti səfər çərçivəsində bir sıra iki tərəfli görüşlər keçirdi. Onlardan biri Türkmənistan Parlamenti Xalq Məsləhətinin sədri Qurbanqulu Berdi Məhəmmədovlu oldu. Xəzər dənizinin mehriban qonşuluq və sülh dənizi olduğunu qeyd edən Qurbanqulu Berdi Məhəmmədov bu görüşün ümumi mənafələr naminə Xəzərdə əməkdaşlığa yaxşı təkan verəcəyinə əminliyini bildirdi. Prezident İlham Əliyev həm iki tərəfli, həm də çox tərəfli formatda ölkələrimiz arasında münasibətlərin yüksək səviyyədə olduğunu qeyd etdi. Əsas məqsədin əməkdaşlığı dərinləşdirmək, qarşılıqlı siyasi fəaliyyəti daha da möhkəmləndirmək, mədəni əlaqələrin potensialını tam üzə çıxarmaq olduğunu dedi. İyunun 29-da Azərbaycan və Türkmənistan prezidentlərinin görüşü də baş tutdu. Sərdar Berdi Məhəmmədov 2018-ci ildə Xəzərin hüquqi statusu haqqında konvensiyanın imzalanmasına toxundu. Xəzər dənizində nəqliyyat, gəmiçilik, sülhün, ekoloji təhlükəsizliyin qorunması, balıqçılıq, fövqəladə hallar barədə xəbərdarlıq və onların qarşısının alınması sahələrində əməkdaşlıq barədə bir çox müqavilə üzrə işin aparıldığını dedi. Prezident İlham Əliyev 6-cı zirvə toplantısının əhəmiyyətini toxunaraq 20 il əvvəl keçirilən samitin Xəzərdə geniş və çoxtərəfli əməkdaşlığın əsasını qoyduğunu, konvensiyanın imzalanmasının önəmini vurğuladı. İki tərəfli görüşlər çərçivəsində Azərbaycan və İran prezidentlərinin görüşü də xüsusi diqqət çəkdi. Dövlət başçıları bu dəfəki Xəzər samitinin iki qonşu ölkə arasında əlaqələrin güclənməsinə yeni təkan verəcəyinə əmin olduqlarını bildirdilər. Keçən görüşdən sonra münasibətlərimizə çox gözəl təkan verildi və münasibətlərimiz daha da sürətlə inkişaf etməyə başlamışdı. Hökumət üzvlərinin qarşılıqlı səfərləri təşkil edildi. Bir çox məsələlərlə bağlı çox yaxşı irəliləyiş var. Xüsusilə nəqliyyat, energetika və digər sahələr. Ona görə əminəm ki, bugünkü görüşdən sonra da növbəti təkan veriləcək və qardaş xalqlarımızın birgə gələcəyi təmin ediləcək. Xalqlarımızın ortaq tarixi münasibətlərimiz üçün çox gözəl təməldir. İki ölkə arasında münasibətlərin potensialı hal-hazırda mövcud olandan daha çoxdur. Düşünürəm ki, biz münasibətlərimizdə olan bir çox potensiallarından tam istifadə edə bilməmişik. Mən düşünürəm ki, ölkə arasındakı siyasi, iqtisadi münasibətlər, ticarət əlaqələri, mədəniyyət əlaqələri mövcud olan vəziyyətdən daha da inkişaf etdirilə bilər. Azərbaycan prezidentinin daha bir görüşü Rusiya prezidenti Vladimir Putinlə oldu. Əlaqələrimizin genişləndiyini və hazırki səviyyəsinin çox yaxşı olduğunu deyən Rusiyanın dövlət başçısı razılaşdırılan bütün məsələlərin icra edildiyini vurğuladı. Vladimir Putin qeyd etdi ki, regional təhlükəsizlik, o cümlədən Qarabağ məsələsinin nizamlanması barədə Azərbaycan dövlətinin başçısı ilə müzakirə aparılıb və bu görüşdə həmin mövzunun nəzərdən keçirilməsi üçün imkan yaradıb. Prezident İlham Əliyev isə ölkələrimiz arasında ticarət dövriyyəsinin artmasında, eyni zamanda sənaye korporasiyası, nəqliyyat və energetika sahələrində əməkdaşlığın genişlənməsindən məmnunluğunu ifadə etdi. Dövlət başçımız bu görüşün regional məsələlərin müzakirəsi üçün də yaxşı imkanlar yaratdığını bildirdi. Qeyd edək ki, iyunun 29-da Aşqabadda Xəzəryanı ölkələrin prezidentlərinin şərəfinə rəsmi qəbul təşkil olundu və Prezident İlham Əliyev qəbulda iştirak etdi. Şübhəsiz, Aşqabad səfərinin həlledici hadisəsi dövlət başçılarının 6-cı samiti çərçivəsində öncə məhdud, daha sonra isə geniş tərkibdə keçirilən görüşlər zamanı müzakirə edilən strateji məsələlər oldu. Geniş tərkibli görüşdə çıxış edən Prezident İlham Əliyev ölkəmizin Xəzər bölgəsində faydalı əməkdaşlığa xüsusi önəm verdiyini vurğuladı. Azərbaycan pridayot большое значение взаимодействию наших стран на Каспии. Историческую важность имеет подписанная в 2018 году в Октаву Конвенция по правовому статусу Каспийского моря. Заключенный в результате многолетней работы документ определил правовой статус Каспия. Его скорейшее вступление в силу создаст прочную юридическую основу для принятия дальнейших, более действенных мер, направленных на дальнейшее всестороннее взаимодействие и сотрудничество наших государств. Bugün açıq müşahidə etmək olar ki, Xəzəryanı dövlətlərin əməkdaşlığının müqavilə hüquqi bazası getdikcə möhkəmlənir. Təhlükəsizlik, hidrometeorologiya, nəqliyyat, suyun bioloji ehtiyatlarının qorunub saxlanması və səmərəli istifadəsi, habelə fövqəladə halların qarşısının alınması və nəticələrin aradan qaldırılması sahələrində, eləcə də qarşılıqlı maraq doğuran başqa sahələrdə imzalanmış sazişlər
hövzə dövlətlərinin mövqələrində uzlaşma elementlərini artırmaqda davam edir. Azərbaycan dəniz üzrə progressiv təmasların inkişafı prosesinə olduqca mühüm töhfələr verir. Məsələn, Azərbaycan, Rusiya və Qazaxstan arasında 2007-ci ildə Xəzərin dibinin bölünməsi, Xəzərin hüquqi statusu haqqında 2018-ci ildə birgə konvensiyanın imzalanması, eləcə də Azərbaycan və Türkmənistan arasında 2021-ci ilin yanvarında dostluq yatağının birgə işlənməsi, Azərbaycan və İran arasında 2021-ci ilin noyabrında İran ərazisindən təbii qazın tranzit şərtlərini müəyyənləşdirən sazişin imzalanması Xəzər regionunun sülh və əməkdaşlıq zonasına çevrilməsində müstəsna rol oynayan sənədlər hesab olunmalıdır. Şübhəsiz, 2018-ci il avqustun 12-sində Qazaxstanın Aktau şəhərində keçirilən dövlət başçılarının 5-ci zirvə görüşündə əldə edilən razılaşmalar Xəzərdə qarşılıqlı münasibətlər və məhsullar əməkdaşlığının qurulmasına fundamental təsir göstərir. Həmin tədbirdə imzalanmış birgə konvensiya 22 il davam edən gərgin danışıqlara nöqtə qoydu və sonda Azərbaycanın istinad etdiyi prinsiplər gerçəkliyə çevrildi. Bu prinsiplər isə regiona sülh, təhlükəsizlik və davamlı inkişaf vədidir. Sənəddə o da göstərilir ki, hövzə ölkələri suverenlik, suveren hüquqlar, müstəsna hüquqlar və yurisdiksiyalarını həyata keçirir. Beləliklə, 2018-ci il konvensiyası bütün tərəflərin maraqlarının nəzərə alınması, Xəzərənin dövlətlərin suverenliyi, ərazi bütövlüyü və müstəqilliyinə hörmət, bir-birinin daxili işlərinə qarışmamaq prinsiplərinə əsaslanır. Hazırda tərəflər əməkdaşlıq barədə sazişlərin yeni layihələri üzərində işə start veriblər. Təbii, hövzə ölkələr arasında dostluq və mehriban qonşuluq münasibətləri, o cümlədən Birləşmiş Millətlər Təşkilatı, ATƏT, İslam Əməkdaşlıq Təşkilatı, Türk Dövlətləri Təşkilatı, MDB və İqtisadi Əməkdaşlıq Təşkilatı çərçivəsində iki tərəfli və çox tərəfli əməkdaşlıq Xəzər dənizində sabitliyin və təhlükəsizliyin mühüm qarantıdır. Rad atmetit to, što v основе нашего взаимодействия лежат учёт интересов всех сторон, уважение суверенитета, территориальной целостности, независимости прикаспийских государств и невмешательство во внутренние дела друг друга. Каспийское море является важной составляющей многих международных и региональных проектов, направленных на повышение благосостояния народов нашего региона. Digər vacib faktor Azərbaycan prezidenti çıxışında sahiliyanı dövlətlər üçün prioritet səciyyə daşıyan istiqamətlərə də toxundu. Belə ki, qarşılıqlı faydalı iqtisadi əməkdaşlığın inkişafı, investisiya mühitinin yaxşılaşdırılması, etibarlı və təhlükəsiz kommunikasiyaların qurulması, yüksək rentabelli və ekoloji təmiz texnologiyaların cəlbi üçün əlverişli şəraitin yaradılması yeni dövrdə təmasları dərinləşdirməyin əhəmiyyətli elementlərinə çevrilir. Bundan başqa, nəqliyyat infrastrukturunun inkişafı, nəqliyyat xidmətləri və multimodal daşımaların keyfiyyətinin yaxşılaşdırılması da dəniz ətrafı ölkələr arasında mövcud əlaqələri yeni keyfiyyət mərhələsinə daşıyacaq. Заключённые между прикаспийскими государствами двусторонние многосторонние договоры в сфере транспорта создают хорошую основу для превращения региона Каспийского моря в крупный международный транспортный узел с развитой инфраструктурой. Сегодня Азербайджан является одним из значимых транспортных и логистических центров Евразии. Наша страна играет важную роль в развитии международных транспортных коридоров Восток-Запад и Север-Юг. Мы прилагаем усилия по эффективному использованию транскаспийского международного транспортного маршрута. Он позволит в максимальной степени задействовать транспортный потенциал прикаспийских государств и будет способствовать реализации новых проектов по развитию транспортной инфраструктуры. Шпасиз. Xəzər üzrə əməkdaşlıq məsələsində Azərbaycanın irəli sürdüyü təşəbbüslər, habelə ölkəmizin coğrafi mövqeyi və mühüm nəqliyyat logistika mərkəzi statusu öz sözünü deyir. Nəticədə Şərq-Qərb və Şimal-Cənub marşrutları üzrə Azərbaycan ərazisindən keçməklə yük daşımalarda hər il artım müşahidə olunur. Yeni Ələt Beynəlxalq Dəniz Ticarət Limanının istifadəyə verilməsi Xəzərdə nəqliyyat logistika infrastrukturunun inkişafı işinə Azərbaycanın daha bir mühüm töhfəsi kimi qiymətləndirilir.
Bu il Bakıda keçirilməsi planlaşdırılan Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin Koordinasiya Şurasının 8-ci iclası ölkəmizin transit potensialının dəyərləndirilməsində heç şübhəsiz ki, əhəmiyyətli rol oynayacaq. Bununla belə, sahil yan ölkələr dənizin ekoloji problemlərini də görür və bu sahədə əməkdaşlığın genişləndirilməsində maraqlı olduqlarını bildirirlər. Ona görə də bu ilin sonunda Bakıda keçirilməsi planlaşdırılan Xəzərin mühafizəsi üzrə 6-cı konferans ətraf mühitin qorunması prosesində heç şübhəsiz ki, mühüm mərhələ olacaq. Сегодня на встрече в узком формате мы с коллегами обменялись вопросом, который вызывает особое беспокойство, а именно обмеление Каспийского моря. Мы наблюдаем это на протяжении многих лет, и, к сожалению, динамика обмеления настораживает. Поэтому мы уже обменялись мнениями, и, наверное, наши делегации продолжат работу в этом направлении в плане создания специальных экспертных групп для того, чтобы были выявлены причины такого экологического бедствия и определены меры для того, чтобы предотвратить дальнейшее обмеление Каспия. Бәле, Азербайджан глобал миясты апарыcı регионлардан бири олан Хәзер хөвзәсе үзрә нумунәве әмәкташлыгы чок чидди дәстәк верир. Avropada və dünyada yaranmış enerji böhranı, ha belə Qərb-Rusiya ziddiyyətləri fonunda sahiliyyən ölkələrin nəqliyyat infrastrukturuna artan maraq bölgəni cəlb edici məkana çevirir və o yüzdən təhlükəsizlik faktoru bir nömrəli vəzifə kimi qarşıya çıxır. Bu baxımdan 6-cı zirvə görüşünün müəlləşdirdiyi prioritetlər İranda keçiriləcək 7-ci samitə qədər Xəzəryan ölkələrin regional əməkdaşlığının yol xəritəsinə çevriləcək. После победы в Отечественной войне и решения конфликта с Арменией, Азербайджан начал осуществлять широкомасштабные работы по реконструкции и восстановлению Карабаха и Восточного Зангезура, в том числе в деле развития международных транспортных связей. Зангезурский коридор уже становится реальностью. Prezidentin Aşqabaddan verdiyi bu mesaj Cənubi Qafqaz və Xəzər regionlarının gələcək əməkdaşlıq konturlarını müəyyən edir. Xüsusilə Zəngəzur dəhlizinin artıq Xəzəryanı dövlətlər üçün də yeni imkanlar yaradacağına dair fikirlər Azərbaycanın labüd şəkildə regionun mərkəzi statusuna daşıyır. Bunun üçün isə əlbəttə ki, hər iki regionda sabitlik və təhlükəsizlik başlayacaq şərtdir. İkinci Qarabağ müharibəsində işğalçı Ermənistanın ağır məğlubiyyəti regional dizaynı əsaslı şəkildə dəyişsə də, beynəlxalq hüququn yanlış implementasiyası ilə məşğul olan hayların irəli sürdüyü tezislər Cənubi Qafqaz üçün təhdidlərin hələ tam aradan qalxmadığını göstərir. Ona görə də Zəngəzur dəhlizi daxil olmaqla Azərbaycanın qərb bölgələrində həyata keçirilən iri miqyaslı layihələr sərhədlərin gücləndirilməsi və müdafiə qüdrətinin artırılmasından asılıdır. Bu mənada Xəzəryan ölkələrində öz rolu, öz payı var. Çünki bugün dünya bazarlarında xüsusi önəm kəsb edən yükdaşımaların, eləcə də istehsal prosesinin böyük həcmi həm də Xəzəryanı ölkələrin payına düşür. Bu payın tərəflər arasında düzgün bölünməsi və məhz qarşılıqlı maraqlar nəzərə alınaraq istifadə olunması Xəzər regionu ölkələrinin balanslı inkişafına təkan verəcək ki, yekunda da udan tərəf məhz regionumuz olacaq. Əməkdaşlıq, qarşılıqlı anlaşma və sağlam təməl üzərində qurulan səmərəli iş birliyi olan yerdə isə heç şübhəsiz ki, sülh, təhlükəsizlik, sabitlik qaçılmaz faktora çevrilir və ən əsası bütün tərəflər bu təhlükəsizlik və sabitliyi qorumağa çalışır. Azərbaycanın da əsas istəyi, məqsəd və vəzifəsi məhz budur. Davam edirik. Yola salmaqda olduğumuz həftə Azərbaycan daha bir mötəbər beynəlxalq tədbirə ev sahibliyi etdi. İyunun 30-unda hazırda ölkəmizin sədrliyi etdiyi qoşulma mərəkatının parlament şəbəkəsi Bakıda konferans keçirdi.
dünyada sülhün və dayanıqlı inkişafın təşviqində milli parlamentlərin rolunun gücləndirilməsi mövzusuna əsr olan konfransa 40-dan çox ölkənin parlament nümayəndə heyəti, eləcə də 9 beynəlxalq parlament təşkilatının təmsilçisi qatıldı. Qoşulma mərəkatının hazırki sədri Prezident İlham Əliyev tədbirdə iştirak etdi. President of the Republic of Azerbaijan, Mr. İlham Əliyev. Kiçik xatırlatma. Azərbaycan qoşulma mərkəatının nisbətən yeni üzvüdür. Ölkəmiz təşkilata 2011-ci ildə qoşulub və fəaliyyətinin ilk günlərindən etibarən həmrəylik, qarşılıqlı dəstək və bandung prinsiplərinin təşviqinə töhfə verir. Rəsmi Bakı hesab edir ki, bu prinsiplər ölkələr arasında əməkdaşlıq və qarşılıqlı fəaliyyət üçün yeganə əsas kimi götürülməlidir. Ərazi bütövlüyü, suverenlik, müstəqilliyin tanınması, bir-birinin daxili işlərinə müdaxilə edilməməsi, müharibə, münaqişə və ədalətsizliklərə qarşı qəti niyyətli mübarizə üçün təməl şərtləridir. Azərbaycan hərəkatı üzv olduqdan dərhal sonra qoşulma mərəkatının bütün təşəbbüslərində fəal iştirak etdi və 2019-cu ildə yekdilliklə 120-dən çox ölkəni birləşdirən quruma sədr seçildi. Bugün hərəkatın tarixində artıq yeni mərhələ başlayır. Bugün zənnimcə qoşulma mərəkatının tarixində vacib bir tədbir keçirilir. Burada, Bakıda biz qoşulma mərəkatının parlament şəbəkəsini yaradırıq. Həmrəylik və qarşılıqlı dəstəyin gücləndirilmə istiqamətində əlavə bir addım olan Azərbaycanın bu təşəbbüsünü dəstəklədiyinə görə qoşulma mərəkatına üzv olan dövlətlərə minnətdarlığımı bildirirəm. Azərbaycan parlamentinin 8 il ərzində sabiq bir üzvü olaraq, sizin sabiq həmkarınız olaraq, mən parlament diplomatiyasının və parlamentlər arası münasibətlərin necə əhəmiyyət kəsb etdiyini yaxşı bilirəm. Əminəm ki, parlament şəbəkəmiz yalnız ölkələrimiz arasında həmrəyliyə töhfə verməyəcək, eyni zamanda dünyanın müxtəlif parlament təşkilatları ilə sıx iş münasibətləri quracaq. Qoşulma mərəkatı Birləşmiş Millətlər Təşkilatından sonra ikinci ən böyük beynəlxalq təsisatdır. Lakin etiraf edək ki, böyük coğrafiyanı əhatə etməsinə baxmayaraq, hərəkat faktiki soyuq müharibədən sonra dünya nizamında elə də effektiv platforma sayılmırdı. Hətta bir çoxları qoşulma mərəkatının tezliklə öz fəaliyyətinə son qoyacağını proqnozlaşdırırdılar. Amma bugün hərəkat faktiki yeni imiclə və yeni templə beynəlxalq münasibətlər sistemində öz sözünü deyir. Qərarlar qəbul edir və qoşulma mərəkatı tam fərqli imicdə dünyanın digər beynəlxalq təşkilatlarından nəinki geri qalır, hətta bir çox parametrlərə görə üstəliyir də. Bu dəyişiklik nə zamandan etibarən baş verdi? Tam mübaliğəsiz demək olar ki, Azərbaycanın hərəkata sədr seçilməsindən sonra və prezidentin konfransda çıxışı zamanı toxunduğu məqam, parlament şəbəkəsinin yaradılması məqamı hərəkatın fəaliyyətində faktiki yeni mərhələnin anonsu idi. Yəni, bu addım həm hərəkata üzv ölkələrin, həm də üzv olmayan dövlətlərin parlamentləri ilə sıx əməkdaşlığın əsasını qoyacaq. Nəzərə alsaq ki, bugün qlobal miqyasda atılan addımların hüquqi bazası məhz parlamentlərdə yaradılır. Deməli, belə bir şəbəkənin yaradılması hərəkatın səsinin daha geniş arealda eşidilməsinə bilavasitə və effektiv təsir edəcək. Üstəlik, iyul ayında Bakıda daha bir tədbir, qoşulma mərəkatının gənclər samiti keçiriləcək. Həmçinin Azərbaycanın irəli sürdüyü və üzv dövlətlər tərəfindən dəstəklənən digər təşəbbüs, New York'da qoşulma mərəkatının dəstək ofisinin yaradılmasıdır. Yəni, bir təşkilatın qlobal miqyasda nüfuzunun və çəkisinin artırılması üçün nə lazımdırsa, o da edilir. Kimin sədrliyi dövründə? Azərbaycan Prezidenti İlham Əliyevin. Bundan əlavə, bu kimi addımlar qurumun institusional inkişafına bilavasitə xidmət edəcək. İnstitutlaşma isə öz növbəsində dünyada baş verən hadisələrə çevik reaksiyanı, beynəlxalq arenada maraqların qorunması və ölkələrimiz arasında həmrəyliyin gücləndirilməsini təmin edəcək təsir mexanizmi kimi nəzərdən keçirilir.
Bu həmrəyliyin real nümunəsi pandemiya ilə mübarizə dövründə özünü açıq şəkildə ortaya qoydu. Biz hamımız digər ölkələrin çıxılmaz vəziyyətdə olduğu bir vaxtda zəngin ölkələrin peyvəndlərin mütləq əksəriyyətindən istifadə etdiyinin şahidi olduq. Buna görə də bizim peyvənd millətçiliyinə qarşı mübarizəmiz Birləşmiş Millətlər Təşkilatı tərəfindən də dəstəklənmişdi. Hesab edirəm ki, bu da vaksinlərin ədalətli paylanılmasına mühüm təsir göstərmişdir. Başqa sözlə, Azərbaycan həmişə regional mövzular və qlobal məsələlərlə bağlı öz mövqeyini nümayiş etdirirdi və əlbəttə ki, qoşulma məhərəkatının sədri olaraq biz ədalətsizliyə, beynəlxalq hüququn pozulmasına, müxtəlif münaqişələrə qarşı sərgilənən selektiv yanaşmaya və ayrı seçkiliyə qarşı mübarizə aparmağa davam edəcək. Təbii, Azərbaycanın COVID-19-a qarşı mübarizə strategiyası da pozitiv elementlərlə zəngindir. Onlardan bir neçəsini xatırlamaqda fayda var. Ölkəmizin təşəbbüsü ilə 2020-ci ilin mayında qoşulma mərkəzinin onlayn zirvə toplantısı keçirildi. 2020-ci ilin dekabr ayında bu mövzuda BMT Baş Assambleyasının xüsusi sessiyası təşkil olundu. Azərbaycan pandemiya dövründə 80-dən çox ölkəyə maliyyə və humanitar yardım göstərdi. Dünya Səhiyyə Təşkilatına isə 10 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində iyanə etdi. Əlbəttə ki, ölkəmizin atdığı bütün bu addımlar yalnız Azərbaycanın deyil, qoşulma mərkəzinin də nüfuzunu 1-5 artırdı. Və qoşulma mərkəzini öz dövlətlər tərəfindən də bütün bu addımlar məmnunluqla qarşılandı. Hərəkət təmsilçiləri 44 günlük vətən müharibəsi dövründə Azərbaycana olan, belə demək mümkünsə, vəfa borclarını artıqlaması ilə yerinə yetirdilər. Həm torpaqların erməni işğalından azad edilməsi zamanı rəsmi Bakıya verilən diplomatik dəstək, həm də post-müharibə mərhələsində Azərbaycanın yekdilliyi ilə əlavə daha bir il müddətinə qoşulma mərkətinə sədir seçilməsi yürüdülən bütün bu prinsipial siyasətin real ifadəsidir. Onu da qeyd edək ki, ölkəmizə qarşı müxtəlif dövrlərdə həyata keçirilən qarayaxma, böhtan və şantaj kampaniyasının zərərsizləşdirilməsində də qoşulma mərkətinin müstəsna rolu var. Təəssüflər olsun ki, bu sadəcə şifahi kampaniya və ya ictimai ittihamlar deyildi. Bəzi ölkələr bizim bu haqq işimizi BMT, onun Təhlükəsizlik Şurası səviyyəsinə çıxarmağa cəhd etdi. Lakin həmin vaxt Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü olan qoşulma məhərəkatında təmsil olunan dostlarımız anti-Azərbaycan mahiyyətli bəyanatı blokladılar. Azərbaycana qarşı ittihamı blokladılar və bununla da ermənipərəst qlobal qüvvələrin Azərbaycana qarşı hücumuna mane oldular. Biz bu həmrəyliyə görə sizə minnətdarıq. Prezidentin konfransa toxunduğu incə və olduqca həssas bir məqam üzərində daha ətraflı dayanmaq istərdik, əziz tamaşaçılar. Dünya siyasətinə baş verən ciddi dəyişikliklər, siyasi maraqlar və güc amilinin ön plana çıxması beynəlxalq sülhün və təhlükəsizliyin qarantı rolunda çıxış edən təşkilatların effektiv fəaliyyətinin heçə indiyini söyləməyə əsas verir. 30 illik erməni işğalı ilə üzləşən Azərbaycan məhz beynəlxalq hüququn işləməməsi ucbatından ikili standartlardan çox ciddi əziyyət çəkdi. Prezidentin ATƏT-in Minsk qrupunun 28 illik yaratmaz fəaliyyətini yenidən yada salması məhz bu faktorla bağlıdır. Rəsmi Bakının Əlvida dediyi qrupu Ermənistanın israrla həyata qaytarmağa çalışması Minsk qrupunun dırnaqarası dəst xətti ilə təmin edilən ədalətsiz status-quo-ya qayıtmaq. Başqa sözlə desək, erməni təcavüzünü simullaşdıran durumu bərpa etmək niyyətindən irəli gəlir. Bunun başqa bir izahı yoxdur. Ermənilərin bu istiqamətdə canfəşanlığına həmsədr ölkələrin nümayiş etdirdiyi ikili münasibət isə əlbəttə ki, narahatlıq doğurmaya bilməz. Belə ki, Ukrayna böhranı fonunda Amerika Birləşmiş Ştatları, Rusiya və Fransadan ibarət üçlüyün yenidən bir araya gəlməsi mümkünsüz sayılır və həmin fikir rəsmi səviyyələrdə də açıq şəkildə etiraf olunur. Ancaq Birləşmiş Ştatların qrupa yeni həmsədr təyin etdiyi barədə məlumatlar sülh danışıqları üçün çox ciddi zərbə ola bilər. Niyə? Çünki İrəvan məhz Qərb və Rusiyanı bu məsələdə bir araya gətirməklə Qarabağa dair iddialarını davam etdirməyə çalışır. Hayları Qərbə meyilləndirənsə
qrupun fəaliyyətinin mümkün olmadığı fikrinin məhz Moskva tərəfindən hallandırılmasıdır. Yəni Rusiya Xarici İşlər Naziri Sergey Lavrov da elə bu yaxınlarda bu istiqamətdə konkret fikir bildirmişdi ki, həmsədrlərin fəaliyyəti artıq mümkünsüzdür. Bir araya gəlməsi real görünmür. Amma Ermənistan, Fransa və Amerikadan mədət ummaqla Rusiyaya etirazını ortaya qoyur. Bu tip informasiyaların dövrəyə buraxılması, faktiki hayların gecə-gündüz yolunu gözlədiyi Minsk qrupunu aktiv proseslərə qoşmağa hesablansa da, Azərbaycan heç bir halda buna imkan verməyəcək. O artıq ölüb. İşğaldan əziyyət çəkmiş ölkə kimi biz bunu açıq şəkildə bəyan edirik. Düşünürəm ki, ATƏT-in Minsk qrupu ilə bağlı hər hansı spekulyasiya nəinki qeyri-məhsuldardır, eyni zamanda regionda mümkün sülhün bərqərar olması üçün dağıdıcı təsirə malikdir. Bəli, son 20-30 ilin prosesləri göstərir ki, konkret məqsədlər ətrafında yaradılan təşkilatların böyük hissəsi artıq funksionallıq keyfiyyətlərini itirərək sadəcə bu və ya digər hadisələrin fiksasiyası ilə məşğuldur. Bu qurumların müəyyən dairələrin təsiri altında düşməsi isə hər hansı problemin ədalətli həllini mümkünsüz edir. ATƏT kimi dünyanın ən böyük və nüfuzlu təşkilatı olan BMT də hazırda cavabdehliyi daşıdığı missiyanı yerinə yetirmədiyindən və yaxud da yetirə bilmədiyindən ictimai düşüncədə xilaskar obrazını, beynəlxalq ədalət tribunası imicini sürətlə itirməkdədir. Azərbaycan ictimaiyyəti Qarabağ probleminin mövcud olduğu 30 il ərzində BMT-nin fəaliyyətini məhz bu kontekstdən qiymətləndirə bilər və razılaşın ki, buna xalqımızın yetərincə haqqı var. Ona görə də Prezident İlham Əliyevin qoşulma mərəkatı Parlament Şəbəkəsinin Bakı konfransında BMT Təhlükəsizlik Şurasının qətnamələrinin siyasi üstünlük əsasında icra edilməsinə son qoyulması təşəbbüsü həssas olduğu qədər də birbaşa zamanın tələbidir. Əgər cəsur azərbaycanlı hərbiçilər torpaqlarımızı azad etməsəydi, həmin qətnamələr yəqin ki, daha 28 il ərzində kağız üzərində qalacaqdı. Bu, BMT-nin və onun Təhlükəsizlik Şurası çərçivəsində islahatların aparılması məsələsini gündəmə gətirir. Çünki qətnamələr icra edilmirsə, onları qəbul etməyin nə mənası var? Biz islahatların tərəfdarıyıq və hesab edirəm ki, bu qoşulma mərəkatının dövlət və hökumət başçıları səviyyəsində müzakirə olunmalı və BMT Təhlükəsizlik Şurasının qətnamələrinin siyasi üstünlük əsasında icra edilməsinə son qoyulmalıdır. Siyasi müşahidələr də göstərir ki, rentabelli fəaliyyət qabiliyyətini itirən təşkilatların tənəzzülü anında onların ləğvi ya da böyük ölçüdə yenilənməsi qaçılmaz zərurətə çevrilir. Bunun ən uğurlu modeli yenə də islahatlardır. Ancaq dünyada hazırda mövcud olan tendensiyalar, geostrateji maraq amili, ikili standartlar artıq ehkamlaşmış ənənələrə söykənən təşkilatlarda pozitiv yenilənmənin reallaşa biləcəyini belə şübhə altına alır. Ona görə də bu tip hallarda fəaliyyət və təsir etmə gücünü itirən həmin təşkilatın eyni üzvlərdən ibarət digər struktur üzərindən reabilitasiyası həyata keçirilməlidir. İndiki halda xilaskar obrazından çıxış etməyən ən real namizəd məhz qoşulma məhrəkatıdır. Həm adından, həm də əhatə etdiyi coğrafiya baxımından BMT-nin missiyasının yalnız bu platformaya ötürülməsi ya da ən azından BMT qərarlarının qoşulma məhrəkatı çərçivəsində təsdiqlənməsi beynəlxalq müstəvidə mövcud ikili yanaşmaların, riyakar davranış və siyasi ambisiyaların sonunu gətirə bilər. Azərbaycanın qoşulma məhərəkatının sədri qismində irəli sürdüyü təşəbbüslər həm irəliyi və qarşılıqlı dəstəyi möhkəmləndirməyə, təsisatımızın institusional inkişafına və bəlkə də müəyyən mərhələdə onu təşkilata çevrilməsinə yönəlib. Bilirəm ki, qoşulma məhərəkatının tarixində bununla bağlı müzakirələr olub və bəlkə də bu müzakirələri yenidən başlamağın vaxtı çatıb. Çünki bugün biz dünyada qlobal qütbləşmənin, müharibənin, münaqişənin, proqnozlaşdırıla bilinməyən vəziyyətin, ərzaq,
enerji və humanitar böhranların şahidi oluruq. Hesab edirəm ki, qoşulma mərhələsi yalnız ölkələr üçün maraqlarını müdafiə etmək və bir-birini dəstəkləmək platforması deyil, beynəlxalq arenada daha fəal rol oynamaq üçün də platform ola bilər. Bəli, Azərbaycan qoşulma mərhələsinin gələcəyi ilə bağlı qarşısına çox böyük hədəflər qoyur. Amma təbii ki, bu hədəflərə çatmaq tək ölkəmizin əlində deyil. Hərəkata üzv bəzi ölkələr arasında mövcud problemlər onun planetin sabahı üçün tam məsuliyyəti üzərinə götürəcək bir təşkilata çevrilməsini əngəlləyə bilər. Bu məqsədlə üzv ölkələr müxtəlif platformalarda, institusional müstəvilərdə dialoq prosesini davam etdirməli və dünya ictimaiyyətinin etibar edə biləcəyi struktur halına gəlməyi bacarmalıdır. Azərbaycan məhz buna çalışır. Prezident İlham Əliyevin qoşulma mərhələsinin Bakı konfransı çərçivəsində keçirdiyi bir sıra iki tərəfli görüşlərin xarakterindən də belə qənaətə gəlmək olar. Prezident Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentopu, Pakistan İslam Respublikası Sənatının sədri Məhəmməd Sadiq Sancarini, Özbəkistan Ali Məclisi Sənatının sədri Tənzilə Narbayevanı qəbul edərkən bir daha bəyan etdi ki, Azərbaycan qoşulma mərhələsinin fəaliyyətinin inkişafında maraqlıdır. Onun təsisatlanmasına mühüm əhəmiyyət verir və bu istiqamətdə bir sıra təşəbbüslər irəli sürür. Qoşulma mərhələsinin çağdaş proseslərdə oynadığı rol Bakı konfransı çərçivəsində təşkil edilən panel iclaslarda da çıxış edən natiqlər tərəfindən xüsusi vurğulandı. Beləliklə, Azərbaycan paytaxtının ev sahibliyi etdiyi tədbirin yekununda Bakı bəyannaməsi və qoşulma mərhələsinin parlament şəbəkəsinin iş qaydalarına dair nizamnamənin qəbulu, təşkilatın rəsmi loqosu və bayrağının təsdiqi, habelə qurumun sədri və sədr müavinlərinin seçilməsi hərəkatın tarixinə əlamətdar hadisə kimi yazılacaq. Bu yenilik ölkəmizin quruma sədrliyinin həm də praktik və pozitiv göstəricisi kimi qiymətləndirilməlidir. Bugün Bakı konfransında qoşulma mərhələsinə üzv 40-dan çox ölkənin parlamentləri və 8 beynəlxalq parlament təşkilatı təmsil olunur. Biz bunu üzv dövlətlərin parlamentlər arası əməkdaşlığa verdiyi əhəmiyyətin aydın göstəricisi hesab edirik. Konferans həmçinin şəbəkənin qlobal parlament diplomatiyasında gələcək fəal iştirakına dair ümidlərimizi və inamımızı artırır. Azərbaycan dönəm başkanlığında bağlantısızlar hərəkətinin görünürlüyünü və işlevini artırma qayrətlərinin hərəkətə katkı sağladığını belirtmək istərim. Azərbaycan soyuq savaş sonrası dönəmdə çox başarılı bir politika izləmişdir. Bağlantısız hərəkətə katılmadan öncə bilə örnək bir dış politika ilə bağlantısız bir tutum benimseyen Azərbaycanın soyuq savaş sonrası bağlantısızlar hərəkətinin tekrar güçlənməsində də büyük rol üstləndiyi qanaətindeyim. Bu konferans iştirakçıları arasında olmaq, parlamentarlar arasında şəbəkələşməyə, qoşulma mərhələsinə üzv ölkələrin siyasətinə öz töhfəsini verəcək. Biz ölkələr arasında münaqişə olmasını istəmirik, sülh yaratmaq istəyirik. Ümidvarıq ki, parlament üzvləri kollektiv şəkildə qoşulma mərhələsinə əlavə dəstək verəcək. Biz bu gözəl təşkilatçılığa görə Azərbaycan tərəfinə təşəkkür edirik. Qoşulmama hərəkatının fəaliyyətinə dəstəyini alqışlayırıq. Bu konferansın təşkili Azərbaycanın növbəti uğurudur. Azərbaycan prezidentinə bu təşəbbüsünə, beynəlxalq problemlərin həllinə göstərdiyi dəstəyə görə təşəkkür edirik. Venezuela üçün burada, Azərbaycanda olmaq çox böyük şərəfdir və əlbəttə ki, bu şəbəkənin yaranması Venezuela üçün çox mühüm bir rol oynayır. Düşünürəm ki, bu şəbəkənin yaranması tarixi bir hadisədir. Çünki burada parlamentin işləri haqqında mübadilə aparacaq. Burada biz bu platformada çoxtərəfliliyin prinsiplərini, dəyərlərini daha da irəli aparacaq. Burada bu komitədə olmağa çox şadıq. Bu, bizim üçün şərəfdir. Çünki bu, bütün dünyada sülh və parlamentlər arasında əməkdaşlıq baxımından böyük əhəmiyyət kəsb edir. Düşünürəm ki, bu, əlaqələrin inkişafı baxımından irəliyə doğru çox yaxşı addımdır. Qardaş ölkədə olmaqdan çox məmnunam. Pakistanla Azərbaycan arasında yaxşı əlaqələr var. Azərbaycan prezidentinin müdrik rəhbərliyi altında bu gün bu konfrans Bakıda keçirilir. Düşünürəm ki, bu dünyada birliyə müsbət təsir göstərəcək və biz burada iştirak etməkdən məmnunuq.
Qırğızstan qoşulmama hərəkatına üzv deyil, biz sadəcə müşahidə edirik. Burada olmağımızdan çox məmnunuq və bizi dəvət etdiyinə görə Azərbaycana təşəkkürümüzü bildiririk. Hesab edirəm ki, bu çox önəmli təşkilatdır, xüsusən belə bir çətin dövrdə. Hər şey çox yüksək səviyyədə təşkil olunub. Burada aparılan müzakirələr, səslənən fikirlər çox vacibdir. Biz hər zaman açıq diyaloğun tərəfdarıyıq. Əlbəttə, 120 ölkənin sıralarına birləşdirən bu mühüm təsisat postpandemiya və eləcə də postmüharibə dövrünə qarşıya qoyulan konkret hədəflərə çatmaqda əhəmiyyətli rol oynayır. Hərəkatın istinad etdiyi Bandung prinsipləri dünyada ədalətli, bərabərliyi, suverenliyi, bir-birinin daxili işlərinin qarışmamağı ehtiva etdiyindən qoşulma hərəkatı Azərbaycanın bugün də üzləşdiyi ikili standartlarla mübarizəsində çox ciddi töhfələr verə bilər. Söhbət işğaldan azad edilən ərazilərdə ermənilərin ötən 30 il ərzində törətdiyi mədəni soyqırım və vandalizmin ifşasından gedir. Bizim tarixi və dini irsimiz erməni işğalçıları tərəfindən yer üzündən silinib. Bugün azad olunmuş ərazilərə səfər edənlər bu barbarlığın və vandalizmin şahidi ola bilərlər. Məscidlərimizin təhkiri, mədəni və dini abidələrimizin dağıdılması. Bunlar faktlardır və bunu heç kəs görməzdən gələ bilməz. Erməni pərəst qüvvələr nə qədər də bunu görməzdən gəlməyə çalışsalar da, buna müvəffəq ola bilmirlər. Çünki artıq minlərlə, bəlkə 10 minlərlə insan, o cümlədən xarici qonaqlar, siyasətçilər, parlament sədrləri və üzvləri, jurnalistlər, ekspertlər və sıravi insanlar azad edilmiş ərazilərə səfər ediblər. Elə başı konferans çərçivəsində parlament şəbəkəsi nümayəndələrinin Qarabağa səfəri bu dəstəyin bariz təzahürü sayılmalı, erməni vandalizminin daha bir möhtəbər platforma vasitəsilə növbəti ifşası kimi xarakterizə edilməlidir. Şuşaya gələndə gördük ki, bir vaxtlar insanlar burada sülh və əminamanlıq içərisində yaşayıblar. Bunu şəhərdə yerləşən hər bir evdə müşahidə etmək olur. Tezliklə insanların evlərinə qayıtmasını və bir daha belə vəhşiliklərin yaşamamasını ümid edirik. Biz bilirik ki, Azərbaycanın tarixində Şuşa xüsusi yerə sahibdir. Gözəl şəhərdir, havası çox təmizdir. Burada olmaq insana fərqli hissiyyətdirir. I have to say that I was very impressed in seeing the lot of destruction that went. Həm Füzulidə, həm də Şuşada dağıntıları görmək, vaxtilə bu regionda belə vəhşiliklərin yaşandığını öyrənmək çox üzücüdür. Təəssüf edirəm ki, Azərbaycan xalqı belə faciələrə şahid olub. Tezliklə yenidən məcburi köçkünlərin doğma torpaqlarına qayıdacağına inanıram. Bunun regionda həyata keçirilən abadlıq, quruculuq işləri də təsdiq edir. 44 günlük vətən müharibəsi haqqında çox eşitmişik. Yalnız Prezident İlham Əliyevin rəhbərliyi altında xalqın birləşməsi, bir olması bu qələbəyə gətirib çıxara bilərdi. Bugün biz Şuşadayıq və mədəniyyət paytaxtının gözəlliyinə və təbiətinə baxıb heyran olmamaq mümkün deyil. İşğalçılar tərəfindən burada törədilən əməllər bizdə təəssüf doğurur. Beləliklə, Azərbaycanın istər qoşulma hərəkatına sədr seçilməsi, istər yekdil səs verməklə sədrlik müddətinin uzadılması, istərsə də irəli sürülən təşəbbüslərin üzv dövlətlər tərəfindən qətiyyətlə dəstəklənməsi ölkəmizə olan yüksək inam və etimadın göstəricisi sayılır. Rəsmi Bakının beynəlxalq imicinin daha da gücləndiyi anlamına gəlir. Bu isə ilk növbədə qarşı tərəfə açıq ismarızdır. Yəni Azərbaycanın uzatdığı sülh həllini tutmaq, həm də dünyanın ikinci ən böyük təsisatına üzv olan dövlətlərin dəstəyini qazanmaq, hərəkatın yaratdığı imkanlardan yararlanmaq deməkdir. Budur növbəti seçim anı. Cəsarət Qəmbərli, İlkin Məmmədov, Rıza Fəttahov, Həftə. Göründüyü kimi, ölkəmizin qlobal problemlərin həllində yürütdüyü aktiv siyasət labüd şəkildə beynəlxalq aktorların diqqətini Azərbaycana yönəldir. Rəsmi Bakı bir çox nüfuzlu təşkilatlarla səmimi əməkdaşlıq edir, beynəlxalq tədbirlərə ev sahibliyi missiyasını üzərinə götürür, siyasi böhranların həllində təşəbbüskar mövqe ortaya qoyur və bütün bunlardan da vacib odur ki, bugün məhz Rəsmi Bakının yaratdığı beynəlxalq platformalar Ermənistan istisna olmaqla bütün tərəflərin dəstəyini qazanır.
Uzağa getməyə, yola salmağa hazırlaşdığımız həftə Azərbaycanla ən sıx və konstruktiv əməkdaşlığa malik qurumlardan olan İslam Əməkdaşlıq Təşkilatının baş katibi Hüseyin İbrahim Tahanın Bakıya səfəri və Prezident İlham Əliyev ilə görüşdə müzakirə etdiyi məsələlər də xarici siyasət prioritetlərimizə olan rəğbətin ifadəsidir. Dövlət başçımız işğaldan azad edilmiş ərazilərdə aparılan geniş miqyaslı yenidən qurma layihələri, o cümlədən dini abidələrin bərpası istiqamətində görülən işlərdən danışdı. Hüseyin İbrahim Taha Azərbaycanın İslam Əməkdaşlıq Təşkilatı üçün çox önəmli ölkə olduğunu bildirərək, prezidentin lider kimi fəaliyyətinin məmnunluq doğurduğunu vurğuladı. Bəli, Azərbaycan tək beynəlxalq təşkilatlar deyil, eləcə də bölgə çərçivəsində iki tərəfli, üç tərəfli və çox tərəfli formatların fəal üzvüdür. Dəyişən dünya nizamı regional əməkdaşlığa yeni trendlər gətirdiyindən bu trendlərə çevik adaptasiya uğrunda, belə deyim, mümkünsə şiddətli mübarizə gedir. Çünki planetin gələcəyi üçün xüsusi önəm daşıyan resurslara sahib ölkələrlə səmimi münasibətlər qlobal kataklizmlərə müqavimət göstərməyin ən effektiv üsullarından sayılır. Azərbaycan bu proseslərin mərkəzindədir desək, yanılmarıq. İkinci Qarabağ müharibəsindəki qələbə sayəsində regionun yeni dizaynını quran ölkəmizlə nəqliyyat enerji layihələri üzrə çoxtərəfli təmaslara ciddi maraq hissi olunur. Beləliklə, Azərbaycan, Türkiyə, Qazaxıstan, xarici işlər və nəqliyyat sahəsi üzrə məsul nazirlərin ilk üç tərəfli görüşü, Prezident İlham Əliyevin şəxsi təşəbbüsü və yeni üçlü formatın ərsəyə gəlməsi üzrə prinsipial siyasətinin praktik nəticəsidir. Azərbaycanın mərkəzi Asiya ölkələrinin öz aralarında apardığı siyasi məsləhətləşmələrə qoşulmaq üçün böyük potensialı var. Bilirsiniz ki, 5 ölkə formatı var. Bizim bu ölkələrlə və ölkələrin xalqları ilə çox yaxın tarixi əlaqələrimiz və ənənəvi münasibətlərimiz var. Əlavə olaraq, Xəzər dənizi, mədəniyyətlər və iqtisadiyyatlar arasında daha böyük körpü rolunu oynamalıdır. Ermənistan bu prosesdə iştirak edəcəkmi? Bilmirəm. Düşünürəm ki, onlar iştirak etsələr, hamı üçün yaxşı olar. Bunun üçün imkan var. Bizim təklif etdiyimiz Zəngəzur dəhlizi adlandırılan dəhliz onların ərazisindən keçəcək. Əminəm ki, olacaq, lakin onlar yenə də vaxt itirirlər. Xatırladaq ki, dövlət başçısı aprelin sonlarında ADO Universitetinə çıxışı zamanı faktiki Xəzər dənizi və Mərkəzi Asiya regionları arasında siyasi dialoqun vacibliyinin anonsunu vermişdi. Proses artıq konkret icra mərhələsini ağlayır və regional əməkdaşlıqda Bakı, Ankara, Nur-Sultan üçbucağı yaranır. Hazırda qlobal təhlükəsizliyə, sabitliyə və iqtisadi inkişafa qarşı təhdidlərin artdığı bir şəraitdə üç ölkənin nəqliyyat sayəsində əməkdaşlığının gücləndirilməsi, regional səviyyədə risklərin və çağırışların qarşısının alınması, eləcə də azaldılması baxımından böyük əhəmiyyət kəsb edir. Bu formatı dəstəkləyən digər faktorlar, o cümlədən Rusiya-Ukrayna müharibəsi və dəyişən geosiyasi konfigurasiya üzərində geniş dayanmaq istəməzdik. Ancaq birmənalı şəkildə vurulamaq yerinə düşər ki, Azərbaycan, Qazaxıstan və Türkiyə 1. Şərq-Qərb və Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizlərinin kəsişməsində yerləşməklə ən əlverişli coğrafi mövqeyə sahibdir. 2. Avropa ilə Asiyanı birləşdirən əsas tranzit ölkələrindən çevrilirlər. 3. Xəzər dənizi, Qara dəniz əməkdaşlığının gücləndirilməsində əsas rol oynayırlar. 4. Orta dəhlizin tərkib hissəsi kimi Zəngəzur dəhlizinin hər 3 ölkə üçün əhəmiyyəti və perspektivləri getdikcə artır. Beləliklə, Azərbaycan paytaxtında baş tutan yeni üçlü formatın ilk iclasında qəbul edilən Bakı bəyannaməsi həm ölkələrimiz arasında nəqliyyat və kommunikasiya sayəsində iş birliyini gücləndirəcək, həm də tranzit potensialının genişləndirilməsinə mühüm töhfə verəcək. Bundan başqa, üç ölkənin birgə ardıcıl səyləri ilə yaradılan birlik regional və daha geniş arealda təhlükəsizliyin, sabitliyin və əməkdaşlığın gücləndirilməsi baxımından da effektiv mexanizm kimi özünü doğrula bilər. Daha ətraflı növbəti süjetdə.
Azərbaycanın çox spektrı, regional əməkdaşlığın inkişafına tövbə verən ölkə olması, Azərbaycan, Türkiyə və Qazaxıstan Xarici İşlər Nazirləri və Nəqliyyat sahəsi üzrə məsul nazirlərin ilk üç tərəfli görüşünün keçirilməsi və yekun Bakı bəyannaməsinin imzalanması fonunda da real təsdiqini tapdı. Dost və qardaş ölkələr, Azərbaycan, Türkiyə və Qazaxıstan arasında belə bir üçtərəfli platformanın yaradılması bu dövlətlər arasında maneəsiz daşımalar, tranzit dəhlizləri vasitəsilə əməliyyatların və prosedurların asanlaşdırılması işinin daha da sürətləndirilməsinə geniş perspektivlər açır. Trans-Xəzər, Şərq-Qərb, Orta dəhlizinin inkişaf etdirilməsi, bu istiqamətdə bir tərəfdən mövcud olan yük daşımalarına diqqət yetirdik. Mövcud olan problemlər, potensial dar boğazların aradan qaldırılması istiqamətində bu coğrafiyada nəqliyyat, kommunikasiya əməkdaşlığımızın genişləndirilməsi imkanlarına xüsusi nəzər saldıqsa, digər tərəfdən bugünləri müzakirə mövzusunda bütün nümayəndə heyətləri tərəfindən çox maraqlı, yeni dəyərli fikirlər və təkliflər səsləndirildi. Regionda enerji təhlükəsizliyi, diversifikasiya və yaşıl enerjiyə keçidin sürətləndirilməsi üçün hər üç ölkə arasında əməkdaşlığın daha da genişləndirilməsi son dərəcə vacibdir. Bu baxımdan Zəngəzur dəhlizinin böyük regional və beynəlxalq əməkdaşlıq layihəsinə çevriləcəyi ehtimalları artır. Çünki bu marşrut bütün Türk dünyasını birləşdirəcək. Zəngəzur dəhlizinin açılması ilə Azərbaycan Şərq-Qərb və Şimal-Cənub nəqliyyat dəhlizlərinin formalaşmasında daha yaxından iştirak eləyəcək. Bu tip layihələrdə artıq yeni çağırışları uğurla qarşılamaq məqsədi ilə müasir texnologiyaların və rəqəmsal həllərin tətbiqi də üstünlük təşkil etməlidir. Yeni bağlantıların açılması bölgəmizə də olumlu yansıyacaqdır. Bu baxımdan Azərbaycan ilə Ermənistan arasındakı süreci dəstəkləyoruz. Azərbaycanın batı bölgələri ilə Naxçıvan arasında bağlantı sağlayacaq Zəngəzur koridorunu güçlü şəkildə dəstəkləyoruz və koridorun bir an öncə açılmasını bəkləyoruz. Bakı-Tbilisi-Qars dəmir yolu da daxil olmaqla orta dəhlizə əlavə həcmdə yüklərin cəlb edilməsinə yönələn əməkdaşlıqda əldə olunan nailiyyətlər böyük əhəmiyyət daşıyır. Orta dəhlizin rolunu gücləndirmək üçün Trans-Xəzər vasitəsi ilə tranzit daşımaların daha da inkişafı və asanlaşdırılması məqsədi ilə perspektivdə mühüm işlərin görülməsi nəzərdə tutulur. Üçtərəfli görüş hər üç ölkə üçün münasibətlərdə yeni reallıq ortaya qoyacaq. Ölkələr arası əlaqələrin daha faydalı olmasına şərait yaradacaq. Üçtərəfli görüşün nəticəsi olaraq Bakı bəyannaməsinin imzalanması ölkələrimiz arasında strateji tərəfdaşlıq, qardaşlıq, mehriban qonşuluq və yüksək etimada əsaslanan əlaqələrin inkişafına əlavə stimul verəcək. Üç ölkə arasında nəqliyyat və kommunikasiya sahəsində işbirliyinin gücləndirilməsinə yönələn bu əməkdaşlıq formatının ikinci görüşünün Qazaxıstanda keçirilməsi nəzərdə tutulur. Bu bizim üçtərəfli formatda əməkdaşlığımızın göstəricisidir. Qazaxıstan Türk dünyasının ərazicə ən böyük dövlətidir. Türkiyə Türk dünyasının əhalisi baxımından ən böyük ölkəsidir. Azərbaycan çox böyük geosiyasi mövqeyə malik olan bir dövlətdir. Azərbaycan tranzit bir ölkədir. Bu üç ölkənin əməkdaşlığı regiona sabitlik və əməkdaşlığı gətirir. Həm Xəzər Qafqaz regionuna, həm də Mərkəzi Asiya regionuna. Hesab edirəm ki, bu proseslər ümumilikdə Azərbaycan dövlətinin və dövlətçiliyinin milli maraqlarına cavab verən bu proseslərin reallaşdırılması və ümumilikdə Azərbaycanın 2-ci Qarabağ müharibəsindən sonra da regionunda formalaşdırdığı sülh, təhlükəsizlik, sabitlik və dayanıqlı inkişafa çox ciddi töhfə verəcəkdir. Rəsmi Bakının daha bir təşəbbüsü ilə reallaşdırılan yeni əməkdaşlıq formatı həm regional, həm də daha geniş səviyyədə təhlükəsizliyin, sabitliyin və əməkdaşlığın gücləndirilməsinə xidmət eləyir. Azərbaycanın sabitləşdirici faktor və bölgədə gerçəkləşdirilən mega layihələrin müəllifi olması isə region gündəliyinin məhz Bakıda müəyyənləşdiyini söyləməyə əsas verir. Elnur Hacalıyev, Elvin Rəhimli, Ailədə Fərhad qızı, Həftə. Dünya informasiya əsrini yaşayır. Rəqəmsal texnologiya, internet, kiber təhlükəsizlik kimi terminlər artıq gündəlik həyatımıza açıq şəkildə daxil olmaqdadır. Yeni terminlər həm də yeni təhdidlər yaradır və onlarla bir çox hallarda mübarizə aparmağı zərurətə çevirir. Məsələn, kiber təhlükəsizlik sahəsini götürək. Kiber təhlükəsizlik sistemlərin, şəbəkələrin və proqram təminatlarının rəqəmsal hücumlardan qorunması üçün tədbirlərin həyata keçirilməsidir. Sadə dilə desək,
Bu cür hücumlar adeten gizli məlumatlara giriş elde etmək, onu dəyişdirmək, məhv etmək, istifadəçilərdən vəsait mənimsəmək, təşkilat və ya şirkətlərin normal fəaliyyətini pozmaq məqsədlərinə xidmət edir. Kiber təhlükəsizliyə ümumi olaraq kompüter təhlükəsizliyi, əməliyyatların təhlükəsizliyi, məlumatların qorunması, şəxsi məlumatların təhlükəsizliyi, internet şəbəkəsinin təhlükəsizliyi və hətta hər hansı siqnal ötürməsi edən cihazların təhlükəsizliyi daxildir. Effektiv kiber təhlükəsizlik tədbirlərinin icrası artıq çox çətin prosesdir. Çünki bugün hücumların həyata keçirildiyi cihazların sayı insanların sayından dəfələrlə çoxdur. Kiber cinayətlər isə hər gün yeni ixtiralardan effektiv şəkildə istifadə edirlər. Azərbaycan dövləti də bu təhdidlərə qarşı səmərəli mübarizə məqsədi ilə praktik addımlar atır. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında elektron təhlükəsizlik xidməti ilə İsrailin tanınmış Texnikon Universiteti arasında imzalanan müqavilə bu prosesə çox ciddi təkan verəcək. Müqaviləyə əsasən fəaliyyətə başlayacaq Azərbaycan Kiber Təhlükəsizlik Mərkəzi növbəti 3 il ərzində mindən çox peşəkar mütəxəssisin hazırlanmasını həyata keçirəcək. Mərkəzin fəaliyyəti hesabına ölkəmizdə kiber təhlükəsizlik sahəsində mövcud olan çatışmazlıqların tamamilə aradan qaldırılacağı da istisna olunmur. Daha ətraflı növbəti sujetdə. Azərbaycan yeni dünya trendləri və qabaqcıl texnologiyalara yelənmək üçün pragmatik addımlar atır. Ölkəmizin yeni dövrün texnoloji prinsiplərinə adaptasiyasında bir çox ölkələrlə qurulan faydalı və səmimi əməkdaşlıq mühüm rol oynayır. Beynəlxalq arenada müasir silah və texnoloji resurslara sahib ölkələrdən biri olan İsrail, hazırda bu istiqamətdə Azərbaycanın ən yaxın tərəfdaşlarındandır. Ötən həftə Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyevin rəhbərliyi etdiyi nümayəndə heyətinin İsraildə səfərdə olarkən, İsrailin tanınmış Texnion Universiteti ilə imzalanmış müqavilə Respublikamızda kiber hücumlarla effektiv mübarizənin aparılmasına ciddi təsir göstərəcək. Razılaşmanın ən önəmli tərəfi isə fəaliyyətə başlayacaq Azərbaycan Kiber Təhlükəsizliyi Mərkəzində yerli peşəkar mütəxəssislərin hazırlanması olacaq. Burada təxmini minə yaxın mütəxəssisin hazırlanması nəzərdə tutulur və bu mütəxəssis hazırlığı təxminən 3 il müddətini əhatə edəcək və hazırlığı bilavasitə Texnion Universitetinin professor müəllim heyəti həyata keçirəcək. Layihə həm də bu sahədə İsrail təcrübəsinin mənimsənilməsi cəhətdən müstəsna rol malikdir. Eyni zamanda müqavilə nəinki Azərbaycan üçün, həm də region üçün olduqca əhəmiyyətlidir. Belə bir mərkəzin məhz Azərbaycanda yaradılması ölkəmizin informasiya texnologiyaları sahəsində də qabaqcıl yerlərdə olduğunu təsdiqləyir. Texnion Universiteti son 20 il ərzində dünyaya 3 Nobel premiyası laureatı bəxş etmişdir və şübhəsiz ki, bu Texnion Universitetinin bu nailiyyətləri kiminlə tərəfdaşlıq edəcəyinə dair həmin bu universitetin çox seçici və ehtiyatlı olmağına vadar edir. Azərbaycanla əməkdaşlıq şübhəsiz ki, Azərbaycan dövlətinin onun ali rəhbərinin simasında nüfuzuna və eyni zamanda onun inkişaf səviyyəsinə bağlıdır ki, Texnion Universiteti bizimlə əməkdaşlıq etməyə, kiber təhlükəsizlik sahəsində əməkdaşlıq etməyə razılığını ifadə etmişdir. Şübhəsiz, yeni struktur informasiya təhlükəsizliyi və virtual təbliğat hücumlarının qarşısının alınmasında da əhəmiyyətli rol oynaya bilər. İnformasiya məkanında və kiber fəzada mübarizə davam etməkdədir və şübhəsiz ki, Azərbaycana qarşı, dövlətimizə qarşı bu gündə kiber fəzada ciddi təhdidlər var və bu təhdidlərə qarşı mübarizə aparmaq dövlətin əsas məqsədidir və bu məqsədə nail olmaq üçün heç şübhəsiz ki, Azərbaycanda ciddi kadr potensialı formalaşmalıdır ki, bu təsis olunan kiber təhlükəsizliyi mərkəzi məhz bu məqsədə xidmət edəcəkdir. Qeyd edək ki, Ali Məktəbi metodikası əsasında yaradılmış proqram üzrə təhsil alacaq tələbələr əmək bazarına rəqabətli mütəxəssislər kimi hazırlanacaq. Bu, həm də Azərbaycanın kiber cinayətkarlıqla mübarizəsində daha möhkəm üsuldur. Ali təhsil ocağının qabaqcıl təhsil təcrübəsi və imkanlarının ölkəmizə gətirilməsi kiber təhlükəsizliyi üzrə insan kapitalının formalaşmasına əhəmiyyətli töhfə verəcək. Texnion Universitetinin təcrübəsi həm də ölkəmizin informasiya təhlükəsizliyini gücləndirir. Ötən günü vətən müharibəsində digər ölkələr kimi İsrailin də texnologiya təcrübəsindən faydalanan Azərbaycan qarşılıqlı əməkdaşlığı daha da təkmilləşdirmək niyyətindədir. Döyüşlərdə düşməni lərzəyə salan Harop'un səsi hələ də unudulmuyor. Bu baxımdan İsrail əməkdaşlıq kiber təhlükəsizliyi sayəsində regionu lider dövlətinin müxtəlif təhdidlərdən effektiv qorunmasında öz rolunu oynayacaq. Üstəd Mikayılzadə, Rauf Məmmədov, Həftə. İndi isə həftə ərzində dünyanın digər ölkələrində baş verən mühüm hadisələrin qısa xülasəsini təqdim edirik.
Ukraynada vəziyyət gərgin olaraq qalır. Şiddətli döyüşlər davam edir. Humanitar fəlakət dərinləşir. Odessa'da çox mərtəbəli yaşayış binasına raket zərbəsi nəticəsində 16 nəfər həyatını itirib. Ukrayna-Rusiya sərhədində də hərbi gərginlik maksimal həddədir. İntensiv döyüşlər cəbhə boyu bütün təmas xətlərində davam edir. Rusiya hərbi birləşmələri artıq aylardır ki, Luqansk vilayətinin tamamında nəzarəti ələ keçirmək üçün hücum əməliyyatları həyata keçirir. Hazırki mərhələdə əsas hədəf Seveski-Donetsk çayının sağ sahəlində keçmək və Lisiçanskı ələ keçirməkdir. O bölgədə Rusiya ordusu Ukrayna silahlı qüvvələrinin müqaviməti ilə qarşı-qarşıyadır. Ukraynadakı hərbi siyasi böhran NATO-nun Madriddə keçirilən iki günlük sammitində də müzakirə edilib. Sammitə video bağlantı ilə qoşulan Ukrayna prezidenti NATO liderlərini Ukraynanın raket və hava hücumundan müdafiə sistemləri eləcə də artilleriya ilə təmin etməyə çağırıb. Müharibə uzanmamalıdır. Bunun qarşısını almaq Rusiyanın artilleriya üstünlüyünü qırmaq üçün bizim bu müasir sistemlərə, müasir artilleriyaya daha çox ehtiyacımız var. Zirvə görüşünün yekunları ilə bağlı açıqlama verən Alyansın baş katibi Jens Stoltenberg təşkilatın büdcəsinin ciddi şəkildə artırılacağını bəyan edib. Eyni zamanda NATO ölkələri rəsmi olaraq İsveç və Finlandiyanı Alyansa üzvlüyə dəvət ediblər. Biz NATO-nun açıq qapı siyasətinə sadiqliyimizi bir daha təsdiq edirik. Bugün biz Finlandiya və İsveçi NATO-ya üzv olmağa dəvət etmək qərarına gəldik və üzvlük protokollarını imzalamağa razılaşdıq. Finlandiya və İsveçin qoşulması onları daha təhlükəsiz, NATO-nu daha güclü və Avroatlantik məkanı daha təhlükəsiz edəcək. Sammit çərçivəsində Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden və Almaniya kansleri Olaf Scholz Ukraynaya əlavə silah tədarük edəcəyinə söz veriblər. Dünyada digər hadisələrə gəlincə, Kolumbiyanın Tuluá şəhərində həbsxanadan qaçmağa çalışan məhbuslar qiyam törədib. Hadisə nəticəsində 52 nəfər həyatını itirib, 30-dan çox adam xəsarət alıb. Amerika Birləşmiş Ştatlarının Texas ştatında isə miqrant faciəsi yaşanıb. San Antonio şəhərində yük avtomobilində 53 nəfərin meyidi aşkarlanıb. 16 nəfər boğulma simptomları ilə xəstəxanaya yerləşdirilib. Yük avtomobilində olanların qanunsuz yolla Amerika Birləşmiş Ştatlarına keçməyə çalışdıqları güman edilir. İordaniyanın Aqaba limanında xlor çəninin daşınması zamanı tros qırılıb və maye ətrafa yayılıb. Nəticədə 13 nəfər həlak olub, 250-dən çox insan isə boğulub. Həftə ərzində təbii fəlakətlər ciddi fəsadlar törədib. Hindistanın şimalında torpaq sürüşməsi nəticəsində 25 nəfər həyatını itirib, 70-dən çox adam itkin düşüb. Ümumilikdə, ötən daşqın və torpaq sürüşmələri Hindistan və Bangladeşdə 200-ədək insanın həyatına son qoyub. 3, 2, 1, go! NASA isə ilk dəfə Amerika Birləşmiş Ştatlarından kənarda kosmik raket buraxılışı həyata keçirib. 13 metr hündürlüyü olan raketin topladığı məlumatlar, ulduzlardan yayılan şüaların həyatın mümkün ola biləcəyi planetlərə təsirlərinin araşdırılmasında istifadə ediləcək. Vüqar Ələskərov, Məmməd Bağır Eyvazov, Həftə. Sonda həftərin ən önəmli hadisələrindən birinə toxunaq. İyulun 2-si Azərbaycan polisi yaranmasının 104-cü il dönümünü qeyd etdi. Əməkdaşlarımız bu mühüm tarixi hadisə ilə bağlı maraqlı süjet hazırlayıb. Gəlin baxaq. Müstəqilliyin göstəricisi olan bir neçə atribut mövcuddur. Əgər onların biri ordu, digəri müstəqil xarici siyasətdirsə, o birisi də Daxili İşlər Nazirliyi, polis orqanlarıdır. Onlar hər yerdə Azərbaycan xalqının və dövlətinin keşiyindədir. Üzərlərinə düşən öhdəlikləri ən yüksək səviyyədə yerinə yetirirlər. Polis əməkdaşları qanunun keşiyində dayanırlar. Polis əməkdaşları cinayətkarlığa qarşı mübarizə aparırlar. Onlar öz həyatlarını risk altına qoyub və vətəndaşlar bunu unutmamalıdırlar. Yəni, cəmiyyətin
ölkəmizin rahat yaşamasını, təhlükəsizlik şəraitində yaşamasını polis orqanlarını təmin edir. Onların çox böyük funksiyaları var, çox böyük zəhmətləri var. Dövlətçiliyin, insan, vətəndaş hüquq və azadlıqlarının etibarlı müdafiəçisi olan, cinayətkarlıqla mübarizə sahəsində geniş tədbirlər həyata keçirən daxili işlər orqanları hər zaman fədakarlıq və qəhrəmanlıq nümunəsi göstərib. Bu nümunənin vətən müharibəsində, işğaldan azad olunan şəhər və rayonlarda xidmətdə, koronavirus pandemiyası ilə mübarizə dövründə də şahid olduq. Qanunla müəyyən edilmiş vəzifələri yerinə yetirərkən daxili işlər orqanlarının və daxili qoşunların 114 əməkdaşı və hərbi qulluqçusu həlak olmuş, 2792 nəfər müxtəlif həsarətlər almışdır. Biz Qarabağ müharibəsində şəhid olmuş və cinayətkarlıqla mübarizədə həyatlarını qurban vermiş həmkarlarımızla qürur duyur, onların hər birinin əziz xatirəsini dərin ehtiramla anırıq. 102 xidmət axını, buyurun. Bəli, onlar şərəfli missiyanın öhdəsindən ləyaqətlə gəlirlər. Daxili işlər orqanlarının görən gözü, eşidən qulağı 102 xidmətindəyik. Bura günün istənilən saatında müxtəlif hadisələrlə bağlı xəbərlər daxil olur. 15 ildə fəaliyyət göstərən 102 xidmətində gün ərzində təxminən 8000-ə yaxın zəng qəbul edilir. Burada əməkdaşlar 3 müxtəlif dildə vətəndaşlara köməklik göstərirlər. Vahid 02 xidməti şurada. Məhkum Alinə Qeyfə. Təfəttür. Stay where you are now. We have dispatched Azerbaijanian police to your address. Vətəndaşlara ətraflı məlumat verilir və adiyyatı dövlət qurumlarına yönəldilir. Eyni zamanda xarici vətəndaşlar da xidmətə zəng edirlər. Göstərilən operativ xidmətin nəticəsindən vətəndaşlar məmnun olduqlarını bildirirlər və zəng edərək Daxili İşlər Nazirliyinin rəhbərliyinə, xidmətin əməkdaşlarına təşəkkürlərini bildirirlər. Son 6 ay ərzində təxminən 500-ə yaxın xidmətə təşəkkür zəngi daxil olmuşdur. Təşəkkür edir zənginiz üçün. Xidmət borcumuzdur. Buyurun, təşəkkürlər. Yalnız ictimai asayişin bərqərar olduğu cəmiyyətdə inkişaf mümkündür. Bu səbəbdən verilən tapşırıqlar vaxtında və dəqiqliyi ilə yerinə yetirilir. Keçirilən şərt əməliyyat zamanı nəzərdə tutulan cinayətkar əlahidə çevik polis alayının xüsusi təyinatları tərəfindən zərərsizləşdirilir. Hazırlanmış plan əsasında xüsusi təyinatlı qrup üzvləri binaya səssiz şəkildə yaxınlaşır, atəş dəstək qrupları binanı nəzarətə götürür. Cinayətkarlar silahlı qarşılıq verdikləri üçün təchizlər edilərək zərərsizləşdirilir. Şərt əməliyyat onların gündəlik iş prosesinin yalnız kiçik bir hissədir. İşin gərginliyini ifadə etmək üçün bir neçə statik göstəriciyə nəzər salsaq kifayətdir. Cari ildə 700 kilogram narkotik vasitələrin onlayn satışının qarşısı alınıb, 108 kilogram psixotrop maddə dövriyyədən çıxarılıb. 117 nəfərdən ibarət 49 mütəşəkkil dəstə Daxili İşlər Nazirliyinin əməkdaşlarının əməyi nəticəsində cinayət məsuliyyətinə cəlb olunub. Cari ilin 5 ay ərzində Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən keçirilmiş uğurlu əməliyyat axtarış tədbirləri nəticəsində 3000 şəxs cinayət məsuliyyətinə cəlb olunub. Həmin şəxslərdən 4-ü az yaşlı, 86-sı isə qalanlardan ibarətdir. Həmin şəxslərdən 1 ton 570 kilogram narkotik vasitə, yəni tiryək, qurudulmuş marixuana və heroin maddəsini misal göstərmək olar. Narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə polis əməkdaşlarının şərəf işidir. Onlar daima fəxr etdikləri polis forması ilə hər yerdə xidmət başındadırlar. 24 saat xidmətinizdəyik. Xəzərin asayişi bizə əmanətdir. Vətəndaşlarımızın təhlükəsizliyi üçün biz hərrəyik! Vətəndaşların güvən yeri olmaq onlar üçün şərəfdir. Çətin və ləyaqətli peşə sahibləri, Azərbaycan polisi, 104 ilin mübarək. Nuray Mustafa, Elbrus Musayev, Həftə. Bəli, biz də ASTV ailəsi olaraq vətənin və xalqın keşiyinə dayanan Azərbaycan polislərini təbrik edir, onlara can sağlığı və şərəfli işlərində uğurlar arzulayırıq. Həftə komandası bununla öz işini başa vurdu, əziz tamaşaçılar. Yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.